Bunga Kun'un yeni bölümüne hoş gelmişsiniz. Uzun müddətdir yox idik. Yaxın bir dostumuz xəstələnmişdi, ona görə biraz başımız qarışıq idi. Amil prostatı patlayıb. Ona görə qoşula bilmirdik biz də. Dərdinə şərik olmuşduq. Keçmiş olsun Amil. Bugünkü qonağımız Əsa Teatrının rəhbəri, yaradıcısı Nihat Qulamzadədir. Ya çok sağ ol. Niye tiyatr zaten eski başlıyor. Nihat biz podcast başlayana Nihat'ı gelsin. Başlayana istedi Nihat'ı çekey alınmırdı. Ve nihayet ki Nihat çok sağ ol ki geldin, çok sağ ol teklifimizi kabul ettin. Çok sağ ol ki bize bu yeri vermişsen bize de yani. Sen sesin şey olacaktı. Yani vermişim, yazmışım ha. Ben de şey. Ben de şey. Sen sesin böyle döndün düzel, daha değişti, daha yaxşı oldu. Ya sen ne söyledin? Ben artık, ben işleyirəm, ala burada. Hele kurcalama, təkrə düşürəm elə. Burad, neyin deyəcəydim? Ha, heç nə. Devam edin. Nəsə deyəcəyim. Yəni, bu an deyim ki, hə, da, əsan həmişə qeyd edirik bölümün sonunda bizim təşkilatı, dəstək filan, amma heç kim baxmır axıra qədər, belə deyək bilsinlər də, bizə məkan verib, sağ olsun. Bəli, Nihat və Nicat Qulam qardaşları, möhtəşəm qardaşlar. Nihat, necə sən, işlər necə gedir və hal-hazırda eşitdiyimizə görə festivalın qalibi olmuşuz. Bəli. Həyəcanlıyıq. Bir dənə prosto mən istəyirəm əsa haqqında biraz məlumat versin. Məncə çox adam bilməyənlər var da prosto ondan. Bilirik ki, ilk Azərbaycanda ilk inklüziv teatr. Dünyada mən hətta deyərdim. Çünki dünyada yox. Dünyada yox. Dünyada. Sən özün müsahibə oxuyanda o elədir də. O arada dünyada olur, arada Qafqazda olur. Dəyişir. Yox, dünyada peşəkar fəaliyyət göstərən yeganə inklüziv teatrdır. İlk də demək olar. Çünki bu günə kimi belə deyim də Əsanın fəaliyyət xətti kimi peşəkar fəaliyyət göstərən olmayıb. Hətta mən xarici ölkələrdə də olanda bizdən daha çox inkişaf eləmiş ölkələrdə Əsa kimi teatra rast gəlməmişəm. Nə ilə fərqlənir ki? Nə ilə fərqlənir? Daha çox öz fəaliyyət və dərnək reabilitasiya xarakteri daşıyır həmin teatrlar. Yəni teatr reabilitasiya deyə bir şey. Yəni onlar elə daha çox olan teatrlar 90% elədir. Bir növ, məsəl üçün biz Azərbaycanda indi sınaqdan keçirdik, istəyirik işləyə o işlə bağlı. Teatral terapiya. Bu teatr vasitəsilə insanların psixoloji, məsəl üçün, hər hansı problemləri varsa, özünə qapanmışsa və s. Yəni, dünyada olan inklüziv teatrların əksəriyyətinin fəaliyyət xətti budur. Bizdə isə köklənirik, yəni biz teatrla məşğuluq. Bu biraz tamam farklı mövzudur, danışmaq istəyirəm əslində. Yəni nə edirlər ki, reabilitasiya edirlər? Hə, onları danışarıq, o terapiya məsələləri nədir? Ümumiyyətlə terapiyanın çoxlu növü var. Hə, mən də sizi salamlayıram. Xoş gəlmisiniz. Əsa haqqında belə qısa danışayım ki, çox belə deyim, uzatmayaq. Əsa əslində dediniz inklüziv teatrdır. İnklüziv nə deməkdir? Təhsil əlilliyi olan əslində olmayan deyil. Hamının iştirak eləyə biləcəyi bir yerdir ki, yəni belə bir teatr fikirləşin ki, orada hər kəs iştirak edə bilər. İndi bizdə sosial qrup olaraq əlilli olan və olmayan qrupların fərqi daha çox idi. Yəni, əlilli olan şəxslər daha az, belə deyim də, bu sosial proseslərdə mədəni həyatı var idi. Nəinki əlilli olmayanlar. O baxımdan bizim inklüziv teatrın, inklüziv o hissə daha çox fokuslanıb əlilli olan və olmayan şəxslərə 2016-cı ildə təsis edilib və 6 ilə yaxında artıq fəaliyyət göstəririk. Belə çox yəni, tamaşa olan. Yəni iştirakı mümkün olan hər kəsdən söhbət gedir də? Bəli, amma təbii ki, kriteriyalar var da. Kriteriyalar da odur ki, əsa həvəs öldürmək və yaxud xobbimdir mənim arada gəlim gedim. Belə bir yer deyil. Yəni reabilitasiya xarakteri yoxdur. Hə, yəni bu gün gəldim, sabah gəlməyəcəm. Hə, yəni bu gün depressiyadayam, gəlim əsaya, sabah gəlməyim yoxdur. Çünki burada olan, hal-hazırda heyətdə olan hər kəs ən azı 3 ildən çoxdur teatrda fəaliyyət göstərir. Biz yeni üzv qəbul edəndə də əsas baxırıq onun həqiqətən istəyinə ki, biz onunla nə qədər müddət işləyə biləcəyik və yaxud onun nə qədər həvəsli olacaq. Belə nümunələr də olur. Kimsə gəlir, hər hansı bir uğur qazanır və yaxud hər hansı o sevgisini əldə eləyir, daha sonra deyir, sonra mən teatr səndimi istəmirmişəm. O baxımdan neçə nəfər var hal-hazırda? Hal-hazırda aktyor heyəti 15 nəfərdir. Ümumilikdə 20-dən çoxdur bizim teatrın heyəti. Yəni, teatrın digər əməkdaşları 20-dən çoxdur. Bu da özəl teatr üçün, yəni müstəqil fəaliyyət göstərən teatr üçün əslində böyük rəqəmdir. Normalda teatrlarda yəqin ki, həmin rəqəm olur da. Yəni, bax, belə deyim də, məsəl üçün, dövlət teatrlarında ən az 80 nəfər olur. 80-90 nəfər olur. Yəni, ümumi heyət. Misal üçün, Azdramanın təkcə aktor heyəti
90'dan çoxdur. Truppası 90'dan çoxdur. Amma özel teatrların heç biri demək olar 7-8 nəfər, 7-8 nəfərdən belə çox deyil. Bəzi layihələrdə ola bilər ki. Bəs o tamaşa oldu olmadı? Həm yəni belə mən kimisə gəlirini şey eləmək istəmirəm. Məsələn 90 nəfərlik düzdə aktyor heyəti idi. Onlar aylıq maaş alırdı. Yəni tamaşa oldu olmadı. Bəli. Tamaşa olanda əslində hər tamaşaya da qonorar alırlar. Dövlət teatrlarında ştat var da. Bu dövlət belə deyim, sanki bir dövlət işidir. Sən aylıq maaşı alırsan. Ola bilər ki, elə aktyorlar var ki, aylar, daha doğrusu illərlə səhnəyə çıxmırlar hətta. Amma teatrın aktyorlardır. Burada biraz başqa cür yanaşırlar ki, indi istifadə eləmirik həmin aktyordan, amma 2 ildən sonra istifadə eləyəcəyik. İndi bu tamaşada, çünki həqiqətən də hər dəfə 90 nəfərlik tamaşa qurmaq mümkün deyil. Amma bunu elə tənzimləmək lazımdır ki, 90 nəfərin hər biri ən az oynasın da. 15 nəfər, 15 nəfər. Məsələn, ildə 3 tamaşa hazırlanırsa, onlar da iştirak eləsinlər. Bəs əsayə necə? Məsəl üçün, mən çox görəm də Nicatda, məsəl üçün, Nicat mənim qrup yoldaşımdır, Nihadın qardaşı. Çox deyirlər ki, bəs əsada, əsanı aktor olmaq üçün. Yəni, necə müraciət eləmək lazımdır? Hansı kriteriyalara uyğundur? Yəni, casting... Səncə bir tənə deyən bu pivəsini içib qutarsan, ağzından köpü yaxdı. Necə etmək olar bunu yəni ki? Keçən dəfə yazmışdıq ki, sual storydə paylaşmışdıq ki, kimsə sualı varsa yazsın. Bir nəfər yazmışdı ki, əsaya necə qoşulmaq olar? Biz də ona 4-5 dəfə izah eləmişdik necə qoşulmaq olar. Götürüb cavab yazdıq ki, hə, yazdın neyinim ki, əsaya qoşulum? Yazdıq ki, dua elə. Elə də yazmışdıq. Niyə elə yazmışdıq? Çünki biz müraciət eləyənlərə həmişə deyirik ki, özünüz haqqında məlumat verin. Biz bir baza yaradırıq. Tez-tez komandaya üzvlər cəlb eləmək mümkün deyil. Niyə? Çünki onsuz da biz tez-tez tamaşalar oynamırıq, ştatımız yoxdur, aktyorlar maaş almır, sponsor və yaxud tamaşalardan gələn gəlirlə qonorar veririk. Bir plus, hər müraciət eləyəni qəbul elə, elə, elə. Tutan, lof 80 nəfər qəbul elədin, amma iş yoxdur ortada. Dönəcəyik o fəaliyyətsiz qalan, belə deyim də, sistemə ki, aktyorlar gəlib, amma rol verə bilmirik. Hə, o baxımdan çox sadədir də, Instagram, o Cem İlmaz deyir, sənə nasıl ulaşa bilirim? Yəni, çox rahatdır. Yaz sosial şəbəkədən əlaqə saxlayaq və növbəti layihələrdə dəyərləndiririk müraciət edənləri. Azərbaycanda ümumiyyətlə özəl teatrlar yetərincə diqqət görə bilir, yəni səhnə tapmaqda ya da ki dövlət tərəfindən, yoxsa çətinliklərdir bu özəl teatr açmaq bir dərddir başdan ayağa? Asan deyil, ümumiyyətlə özəl teatr açmaq fikirləşmək lazımdır ki, niyə açırsan da? Məsəl üçün, siz podcast edirsiniz, onun bir özəlliyini tapırsınız ki, məsəl üçün, biz buna görə eləmək istəyirik də, yoxsa durum tez-tez məsəl üçün də nəsə iş görüm, layihə eləyim. Bizdə özəl teatrların əksəriyyəti təəssüf ki, xüsusi dövlət teatrından xüsusi olaraq fərqlənmirlər. Ona görə müəyyən qədər onlar bu tərəfdən də çətinlik çəkirlər. Səhnə məsələsi də asan deyil. Biz özümüz teatr olaraq həmişə bizə deyirlər ki, sənə lazımdır, deyirik səhnə. Yəni səhnə verir və biz işləyək də, qalan gəlirimizi nəsə əldə eləyərik. Yəni məşq üçün səhnə, yoxsa prosto tamaşa üçün? Tamaşa, məşq. Yox, məşq məsəl üçün burada eləyirik. Tamaşa oynamaq üçün. Problem tamaşa oynamaqdır. Çünki bilet satmaq istəyirik, tamaşası gəlir və belə deyim də, elə harada gəldi oynamaq da olmuraq, tamaşası gələndə bir bilməlidir ki, teatra gəlir. Yəni, aktzalına gəlməsin, digər yerlərə gəlməsin. O baxımdan problemlər var. Mədəniyyət Nazirliyi ayda bir dəfə səhnə verir özəl teatrlara. Bu, pandemiyadan əvvələ kimi belə idi. İndi də 50% işləyirdi ya teatrlar, tam hələ yumuşalma olmayıb deyə. Müəyyən çətinliklər var. Biz də gözləyirik ki, səhnə verilsin, tamaşa oynayaq. Sentyabr, oktyabrdan açılıb teatrlar, amma biz oynamamışıq. Ayda bir dəfə bir dənə özəl teatra verir, yoxsa? Yox, bütün teatrlar. Bütün özəl. Kifayət eləyir bu sizə, yəni, yoxsa? Məncə kifayət eləyir, yoxsa ayda siz... bir dəfə ən azından, yəni belə deyim də, pis deyil. Yəni biz ondan əvvəl nazirlik o layihəyə başlamamışdan qabaq ki, biz özümüz müraciət eləyirdik dəfələrlə nazirliyə, açıq müraciətimiz də olmuşdu da. İldə 3-4 dəfə oynuyorduk. Amma ayda o deməkdir ki, sən ən azı 9 ay, 10 ay oynaya biləcəksən. O da bizim belə tamaşaçı sarıdan ya bilet satma sarısından problemimiz yoxdur deyə. Yəni, onu soruşacaqdım elə. Deyək ki, sizin potensialınız həftədə bir dəfə tamaşa eləmə potensialınız var. Amma sizə, deyək ki, hədə səhnə də verilir hər həftə. Yəni, o doldura biləcəksiniz hər həftə səhnə. Potensial var, amma hər həftə tamaşa oynamaq üçün artıq o bina bizim olmalıdır. Çünki belə deyim, biz tamaşa oynuyoruz. Ona hazırlaşır xüsusi olaraq. Niyə? Çünki bilmir ya, harada çıxacaq səhniyə. Bilir ya, belə. Amma gedib orada məşq eləməmişik də.
musiqisi olsun, işığı olsun. Ona görə xüsusi hazırlaşırıq, işıqçı ilə görüşürük, musiqi məsələsi falan. Həftədə bir dəfə olsa lap çətin olur. Səhnə vacibdir, çünki çox özəl teatr var ki, heç səhnəyə istəmir də, yəni ya da tapa bilmir səhnə deyə gəlir. Belə özəl teatrlar çox deyil. Kafedə falan çıxış eləyir, küçədə çıxış eləyir. Ona yaxındır mənim. Azərbaycana ona. Ona yaxın. Bu yəni teatr sayılır o da, məsələn, küçədə çıxış eləyirlər, deyirlər ki, biz teatr qrupasıyıq. Teatrın ümumiyyətlə növləri çoxdur, problem ondadır. Biz Azərbaycanda teatrdan danışırıq, Azərbaycanda cəmi 2-3 teatr növü var. Əsasən özü də əslində klassik teatr növü sayılır. İnklüziv onun formasıdır. Amma belə deyim də, inklüziv onun ideyası. Kateqoriyasıdır. Amma tamaşalar klassik üsuldur. Amma tamaşalar yox, teatrın fəaliyyəti, təqdimatı klassik üsuldur. Niyə? Çünki birinci, bir dənə baxaq Azərbaycanda dövlət teatrlarına, yəni potensial səhnələrə baxaq, hamısı klassikdir. Bir-iki özəl səhnələr var, məsələn, Yarat kimi. Orada da gedib tamaşanı təşkil eləmək çətindir. Çünki məkan uzaqdır, əsələn, çox problem. Yəni, ora bilet alıb kimsə gəlməz. Balaca da həm də elə bil, sanki. Yəni, mən... Yarat iki dənə də deyəsən, bir sahil tərəfdə. Bayıldadır. Bir də Xətayda olan. Bir də... Amma bir dənə Bayıldada tanıdım. Yox, şey, Ayna tərəfdə var bir də. Ədəb artımı deyirsən də, sən. Ora Yaratın deyil. Ən böyük oran nə qədər tamaşaçı sahibdir? Yəni, 200 nəfər, həm də bir məsələ var da, biz özəl teatrıq. Bax, mən belə düşünürəm. Mən ayda bir dəfə tamaşa oynayıramsa, maksimum çox tamaşaçı cəlb eləməliyəm. Düzdür ki, mən biletdən pul qazanım da. Ayda bir dəfə gedib hansısa balaca bir məkanda oynamaq mənə uyğun deyil. Yəni, teatrı. Və bizim qurduğumuz tamaşalar da böyük səhnə üçün nəzərdə tutulub. Amma özəl teatrlar ola bilər ki, çıxsın parklarda oynasın, kafelərdə oynasın. Bizdə o da azdır. Bir dənə, iki dənə nümunə çəkə bilərsən. Qalanlarının hamısının iddiası böyük səhniyədir. O baxımdan problem yaşayırıq. Yaxşı olar ki, Azərbaycanda teatr xadimləri ittifaqı var da. Ora demək olar, toz basıb oranın səhnəsi. Məsələn, oranı hətta ödənişlə özəl teatrlara versələr, hə, okey, yaxşı olar. Çünki açıq danışsaq, hər dəfə dövlət teatrlarında gedib oynamaq həm nazirliyə yük olur, həm də həmin dövlət teatrına. İndi vəziyyət elə qəliz vəziyyətdir ki, istənilən halda biz yenə də tələb eləyirik ki, bizə şərait yaradığında nə olar gedib oynayaq. Yəni, paradoksal vəziyyət. Bəs şeylər yoxdur, hansı ki, özəl teatr zalları yoxdur. Mən bilmirəm, onu görsə hoşuma. Yəni, ki, gedəsən ona ödəniş eləyəsən ki, bu zal... dan istifadə eləyək. Yoxdur. Nə bilim, bu yaşıl teatr zat hamısı dövlətindir bunlar. Yaşıl teatr çox böyükdür, amma yəni, biraz. Yaşıl teatr dövlətin dövlət qurumu kimi sayılır da əslində. Məsələn, Heydər Əliyev sarayı necədir? Orada arendaya götürüb tamaşa oynaya bilərsən. Məsələn, bu şəhərdə Parnes Bakı eləyir də. Eləyə bilirsən də yəni bunu. Hə, eləmək mümkündür. Yəni orada hər hansı məsəl üçün orada damla gedib konsert eləyirsə mən niyə tamaşa oynaya bilərəm? Ödənişdir. Hə, yəni o şeylər var da. Amma məsələ odur ki, ödənişi çoxdur axı. Oranın ödənişi 2000, məsəl üçün deyirəm də, tutalım deyirəm, hələ 2500. Mən biletdən qazanıram 2000. Deməli, mənə 500 manatlıq yer lazımdır. Ona görə problemlər yaşanır. Yəni, həm də Heydər Əliyev sarayı özəl teatr üçün çox şey iddialıdır. Yəni, hansı tamaşası özəl teatrın tamaşasına gedib Heydər Əliyev sarayında baxmaq istəyər? Nə kriteriyə uyğun gəlir? Yəni, saraydır da, konsert salonudur. Saraydır. Biri də var, sən teatra gedirsən. Sən deyirsən ki, mən gedirəm teatra. Hər yerdə tamaşa oynamaq olar. Şərt o deyil, binadan getmir söhbə. Amma hazırda vəziyyət odur. Özəllər çox bahadır. Dövlət teatrlarından uzlaşmaq olur, Mədəniyyət Naziri şərait yaradır və yaxud dövlət teatrlarının özü şərait yaradır. O da ki, vaxt problemi olur. Yəni, biz indi belə çox dillərdə, əsasən belə danışırlar, eləyirlər. Özəl teatrlar yanananda çoxuna aydın oldu ki, əslində nə qədər çətin imiş balaca bir yerdə məşq elə. Get bir gün sənə vaxt versinlər, səhər 9-dan gir işığı qur, dekorasiyavı düzəlt. Saat 12-də uşaqlar gəlsin, aktyorlar. Fragon elə saat 5-də saxla məşqi, 2 saatdan sonra aktyor çıxır tamaşa oynayır. Dünyanın yox, Azərbaycanın heç bir teatrında belə söhbət yoxdur. Biz elə eləyirik də, yəni başqa yolu yoxdur, bizə bir gün verirlər. Maksimum bəlkə nə vaxtsa 3 gün veriblər, o da xüsusi xahiş və yaxud xüsusi rica ilə. Və səncə Azərbaycanda tamaşaçının diqqəti azalıb teatra qarşı? Məncə, hə, amma burada tamaşaçının şey yoxdur, günahı yoxdur, tamam teatrın. Məsəl üçün, sənin teatra marağın var. Var, hə. İldə nə qədər gedirsən teatra?
bir dəfə, iki dəfə. Axırıncı dəfə deməli yoxdur. Getmişdim. Deməli bir dəfə, iki dəfə deməli yoxdur. Bir dəfə, iki dəfə mən də deyirəm. Təklifon saxın ya. Yəni mən onu deyəcəydim. Onu deyirəm. Tamaşaya getdim. Leyli Məcnun idi. Bilmirəm məşqə tuş gəlmişdim. Nə idi? Aktyorlar sportivnidə falan çıxmışdı. Başa düşmədim. Müasir dövrə adaptasiya eləmək istəyiblər amma danışıqlar zat hələ də köhnə tekstdir də. Amma paltallar şeydir. Yəqin çatdırmır. Geyinməyə çatdırmır. Gənc tamaşaçılar idi. Bizdə Göygüş tamaşasında dərzi tamaşanın dərzi deyəndə bu adi geyim dərzi yox, geyim rəssamı. Tamaşamıza bir saat qalmış gətirmişdi geyimləri. Çoxu da şey tam tikilməmişdi. Elə bir birazdan pərdəs olacaq. Məsəl üçün Eyşən ayaqqabısını nəsə eləyir orada. Görür ki, yox, sən demək uyğun deyilmiş, çırır. Samaya burada iynə şey tikirdi. Sonra hə, yuxarı qalxanda çiyinləri düşdü falan. Deyirəm mən ki, onlarda da elə problem olub, nəsə geyimlə bağlı. Nəyi demək istəyirəm? Əgər sən ildə 1-2 dəfə teatra gedirsənsə, deməli sən tamaşaçı deyilsən əslində. Teatrın potensial tamaşaçısı deyilsən. Yəni elə bil ki, marketə girmisən, ildə 2 dəfə marketdən hansısa məhsulu alırsan. O demək deyil ki, sən o məhsulun daimi şəkildə istifadəçisisən də. Bu da teatrların problemidir. Teatrlar, mən bilirəm ki, bu saat, məsəl üçün, sizin ətrafınızı cəlb eləmək üçün müəyyən qədər çalışmalıdır, düzdür. Çünki bizə elə gəlir ki, camat şeydir, cahilləşib filan. Yox, əksinə, insanlar xalq inkişaf eləyir, cəmiyyət inkişaf eləyir, müəyyən kəsim. Sadəcə teatrlar həmin kəsimin diqqətini cəlb eləyə bilmir. Fokuslanırlar cahil təbəqə. Amma cahil kütlədə vaxtı yoxdur, gəlib sənə tamaşaya baxsın. Çünki başqa beynin, başqa belə deyim də, stresin sahibidir. Amma baxımdan teatrlar cəlb eləyə bilmirlər. Bunu da eləmək mümkündür. Teatr mənbəx sahilə deyirəm, Azərbaycanda mədəniyyət sahəsində ən gəlirli sahələrdən biri də əslində potensial. Ümumiyyətlə dünyada yoxsa Azərbaycanda? Dünyada da təbii ki, yəni necə deyirəm, dünyada da yəni elə teatrlar var ki, onun illik büdcəsinə baxsan nə qədər pullar qazanırlar. Yəni 100 milyon, 200 milyon, 600-700 milyona. Bir az da qazanmasa çoxdan məhv olmuşdu da sənə. Əslində elit bir şeydir də teatrında. Teatr elitdir və teatr çox qazandığı pulla maya bilirsən necə bir dəfə tamaşa hazırladığını tutalım. O tamaşanı sən illərlə sata bilərsən əslində və çox yerə sata bilərsən. Tutalım deyirəm bir tamaşaya 50 min pul qoydun. O tamaşanı sən 100 dəfə satıb 700-800 min pul götürə bilərsən əslində. Sadəcə olaraq biz hələ ki onu dərk eləməmişik. Biz hələ də elə bilirik ki teatr dövlətdən daimi şəkildə maliyyə almalıdır. Həmişə dövlət ona dəstək olmalıdır maddi olaraq. Hə, biz də gəlməli, maaş kartımızı salmalıq, pul çıxartmalıq. Bu saat potensial olaraq... Boş səhniyə oynamalıq. Potensial olaraq bir aktyor, Azərbaycanda 200 aktyor varsa, tutalım deyirəm də, işləyən 200 aktyor varsa, potensial olaraq aylıq bəlkə 8-9 min maaş vermək olar. Biraz dövlət teatrlarının rahatlığı da elə bil ki, onsuz da maaşı alırıq biz. Yəni, can atmırlar da, nəsə yeni bir şey eləyək, ya da ki, bu Z generation gəlib bu uşaqlar bütün günü telefonda məncə dolan qabağa çıxar. Yəni onlar da istəyər yəqin ki. Prosto nəsə çalışırlar da. Amma burada bir məsələ var. Necat nə də haqlıdır. Sən aylıq gəlirin varsa tutanda rahatdırsa 2000. Sən artıq deyirsən okey də 2000 manat pul alıram. Özümü nəyə yoruram. Başlayırsan xoşuna gələn nəyəsə öz fəaliyyət eləmək. Yəni, özüvə xoş gələn işlər. Gələn gələr, gələn gələr. Yönəlirsən istəyir-istəməz, başqa istiqamətlər tapırsan. Da xobbilər, maraqlar pulunu qazanırsan. Əksəriyyət elə eləmir də. Yəni, dövlət teatrları bu saat ona görə müəyyən qədər rahatdır ki, heyəti o qidalandırmır, maliyyə vermir, saxlamır. Amma o görsə ki, yox, heyətin ən az 50% mən verməliyəm pulunu. Yəni, öhdəliyim var, bu adamlar gəliblər maaş verməliyəm. Və yaxud hər tamaşadan tutalım da, mən onlara qurulan tamaşadan 4000-5000 pul verməliyəm. Ha, başlayacaq oca bilet satmağın yollarını fikirləşmək. Biz necə eləyirik əsadə məsəl üçün? Fikirləşirik ki, biz özəl teatrıq da, bizim pulumuz olmalıdır da, xərclərimizi qarşılayaq. Məcbur otururuq, 100 dənə şey fikirləşirik ki, tamaşasını necə cəlb eləyək. Çox elə bilir ki, inklüzivdir deyə camat baxır belə, məsələn, internetdə gəzir, ah, inklüziv, can, girin bir dənə bilet alın, belə olmur da, yəni biz onu... O çoxdan bir ay məhv olardı. Yəni bir dəfə gəldi, iki dəfə gəldi. Ya bir dəfə gələrdi yəni adam ona görə. Məsələn, hə də yəni bizdə elə adamlar və sənlər tamaşası var. Dəhşətdir də o tamaşa. Yəni o tamaşa mən ona baxmışam. 3 dəfə, 4 dəfə gəlib baxan adamlar var. Biz onun sirrini tapa bilmirik.
Təbii ki, burada əziyyətimiz var. Amma konkret olaraq təyin eləməmişik ki, bu tamaşa niyə belə? Təbii burada əsərin çox böyük qatqısı var. Aktor oyununun çox böyük qatqısı var. Onu təqdim eləməyimizin qatqısı var. Ki, biz onu tamaşaçıya necə təqdim edirik. Bunlar bir-birinə zəncirvari şəkildə bağlıdır və məncə bu söhbət o qədər də maraqlı deyil. Bu əslində çox maraqlı söhbətdir. Bəs o sıçanlar adamlar var ya hansısa platformada? Sıçan adamlar yoxdur. Sıçan adamlar və adamlar. Adamlar və sıçanlar. Var hansısa platformada? Yükləmişsiniz onları? Yox, yükləməmişik. Çünki keyfiyyətli deyil. Yəni, o, belə deyim də, biz platforma yükləmək üçün konkret o platformanın tələbi. Yəni, mən əgər rəqəmsal bir iş təqdim edirəmsə, onun tələblərinə uyğun eləməliyəm. Pandemiya dövründə onlayn nümayiş elirdi. O da teatr unudulmasın deyə müəyyən qədər gündəmə gətirə. Məsəl üçün, pandemiya vaxtı bir il yarım biz hesablamışıq. 50-yə yaxın bizlə bağlı xəbər gedib mediada. Hamısı nəyin hesabındadır? Durduq yerə nəsə fikirləşirik də, məsələn, onlayn tamaşa nümayişi və yaxud İç digital tamaşa siz eləmişsiniz. Rəqəmsal tamaşa elədi, rəqəmsal monoloq falan. Yəni bunlar ona xitab edir, amma platformada yoxdur. Bu qaçırtmır tamaşaçını ki, tamaşaçı görüb, məsəl üçün, haradasa və deyir, gördüm ucuda, niyə gəlmədin? Mən, məsəl üçün, bir tamaşaçı mənə yazmışdı bu yaxınlarda ki, sizin pandemiya vaxtı onlayn nümayişlərinizə baxmışam. Həmin tamaşaya baxıb, və istəyir ona gəlib canlı baxsın. İstədim mesajı tapmaqdan. Teatr, yəni mənə çatmır bəyənməyən insan, çünki o canlı performans çox zordur da, yəni kimsə canlı-canlı çıxır orada, oynayır. Bax, mənim dostumsan da indi, bax, biz indi bu gözlə sözümü vuracam üzünə. Mənim dostumsan, biz neçə vaxtı, hər demək olar həftədə 3-4 dəfə görüşürük, gedirik, nəsə eləyirik, gəzirik. Bir dəfə mənə deməmsən ki, Elçingə gedək. Teatr var. Sənətə yaxın adam. Teatra gedmiş adamsan, mən sənə nə deməliyəm? İçindən yox, gəlsə bura, özün gedərdim. Bəs onu deyirəm də, bəs bu belə mən olur. Mən özüm geyirəm tək. Kinoyaza da. Kinoya, hə. Biz əslində teatr zövq məsələsidir. Məsələn, rapə hamı qulaq asmır ki. Amma bu saat rap ölkədə teatrdan daha şeydədir. Aktualdır da. Daha tələbə çevrilir, tələbata çevrilir. Yəni, bunların hamısı ümumi götürsək. Teatr əladır, teatr vacibdir, teatr mütləqdir. Amma bunu tamaşaçıya kimisə saxlayıb, məsələn, yolda gedib, sən teatra getmirsən, yox, sən cahil, sən niyə getmirsən, belə eləmək olmaz. Bu əksinə nifrət yaradır. Uşaq vaxtı bizə, məsəl üçün, məktəbdə bilet satırdılar məcburi. Mən çox yerdə deyirəm, çünki şeydir, sözü tapa bilmədim mən. Sonra Dezələ Nətər teatrından başlayacaq. Bir dənə söz tapa bilmirik. Bu nədir? Hamaqdarda nəsə yazım. Onu kəsərsiniz, bir dənə tapsın, resk belə kat olur. Məni narahat eləyən şeydir də bu. Biləs, bir dəfə biz şeydir, bu Capstagram mıydı deyəsən, reklamıca düt qoyarsın. Dedik ki, orada tamaşanın posterini paylaşdı, teaserini falan, o təbəqəyə şeyləyədə biraz. Bilirək ya, nəticə olmayacaq. Amma ən azından da bir göz yaddaşı olaraq görsünlər ki, belə bir şey var idi. Düzdür, oradan da nəticə oldu bizə. Bir nəfər altdan yazdı ki, o kommentə postdan daha çox like gəlmişdi. Bir nəfər altdan yazdı ki, yəni bunlar reallıqdır. İnsan reallığı qəbul edəndə daha ayıq yanaşır da. Yalandan xülyə ilə mən oturum belə, siz bilirsiniz, mən teatr adamıyam. Ax, uzad belə, bu elit sənət olsa da, yəni bu saat heç birimiz teatr adamları elit ola bilməz. Elit olmaq üçün pul lazımdır. Yəni. Deməli, yazıb ki, qaqaş deyir, uşaq vaxtı məktəbdə bilet satırdılar teatra. Mənim də həmişə atamın pulu olmayan vaxtı. Müəllim məcbur eləyirdi ki, 5 manatda almalısan. Deyirim, şey, mən də gəldim atama deyirdim. Almayanda müəllim zəng vururdu ki, 5 manat niyə bilet almırsınız? Teatra getsinlər uşaqlar, bəs teatra getmək lazımdır. Deyir, yadımdadır, bir dəfə atamın 10 manat pulu var idi. Çıxartdı 5 manatını verdi. Deyir, və biz ondan sonra belə çətin bir şey yaşadıq da. Dövr yaşadıq. Yəni, indi uşaq travmasıdır da. Yəni, bir gün bəlkə çətin, bəlkə atası sigaret ala bilmir və yaxud nəsə ala bilmir. Deyir, odur budur, teatra nifrət edirəm. O kommentə nə qədər layiq gəlmişdirsə, deməli, hamıda baş verib də bu. Yəni, biz bu saat insanları məcburi aparmamalıyıq, doğru. Valideyn özü başa düşməlidir ki, 10 manatım var, bəlkə 5 manatını verim bu dəfə. Uşaq bir geçsin teatrı. Biz o şeyi formalaşdırmasaq, heç kimə oturaq burada danışaq, teatr vacibdir, teatr nə deməkdir və s. bunun heç bir xeyri yoxdur. Burada yazıblar live-da, kimsə yazıb ki, qalır orada, 21-ci əsrdə bir halda teatrlar dolub daşa bilər ki, ilk olaraq yaxşı rejissor işi ilə rəqəmsallarda yayımlasınlar, kütlə yığarlar.
Ondan sonra bəlkə kəskin maraq yaranar. Yəni, kim yazıb onu? Adını oxuya bilmədiyim biri. To be real, to bored not to be. Hə, bu Hamlet'in Hamlet. Pərəstişkarlarından biri. Özüm yazdıram da təsəvvür. Ejen oradan yazıb. Hə, sağ olsun. Əla təklifdir. Amma eləyiblər də zaten. Eləyib, yani, mən sualı dəyişim verim. Mən inanmıram. Da indi filmlər falan var effekti, amma indiki dövrdə diqqət çəkmək üçün öz filminə nə edir? Kütlədə kim populyardırsa, bu blogger patladır, bunu çəkək falan eləyir. Teatrın belə bir şey eləmək çox absürddür. Yoxsa ən azından kütlə yığaq məntiqi ilə eləmək olar belə bir şeydə. Bax, belədim də, mən blogger dəvət eləməkdənsə, insanlar o bloggeri niyə izləyir, onu analiz eləyib, oradan çıxış eləyib, öz teatrımda o nəyisə yaradaraq. İnsanların istədiyi şeyi sənətə gətirmək, sən kütləyə uduzursan, boyun əyirsən kütləyə və onun quluna çevrilirsən. Teatrda elə bir şeydir ki, əslində teatr rupor xarakteri daşıyır da, sən insanlara nəyinsə mesajını verirsən də. Əslində çox verir. Bomba bir şey deyirin, amma biraz amma mən debat olması mövzudur. Yəni, başa düşdün. Yəni, deyirsən ki, müdaxilə eləməmək lazımdır yaradıcılığa, hər hansı bir şəkildə ki, insanların istədiyini vermiş olarıq. Aha. Amma insanları da buna baxdıra bilmirsən. Başqa yaxşı, onda bu texnikadan istifadə, allatmaq lazımdır. Sən sənətkar olaraq səhnəyə insanların istədiyi şeyi çıxartmayıb, amma onun cəlb prosesində onların istədiyi şeyi vermək. Bir növ bu, tələyə salmaq kimi bir şeydir. Allatmırsan ha sən insanları. Sən insanların diqqətini cəlb eləyirsən. Necə, məsələn? Misal üçün də, blogger mənim ruporum ola bilər. Ki, mən bu teatra gedim, bilin. Amma bloggeri mən çıxarda bilmərəm səhnəyə. Mən bloggeri çıxarsam səhnəyə, o deməkdir ki, sabah dəxlisiz bir adamı bunlar tələb eləyə bilər ki, sən çıxardın o səhnəyə. Bildin? Xalq kütlə, ümumiyyətlə, kütlə bir dəfə səni ələ aldısa, vəssalam, sən getdin. Hə, biraz bu oğula bilərsən. O baxımdan, məsələn, influencerlərlə, mən bu yaxınlarda teatr laboratoriyasında iştirak eləyəndə, Rusiyadan gələn prodüserlərlə, onlar deyirdi ki, necə reklam eləyə bilərsiniz falan, bunlar heç bu metoddan istifadə eləmirlər. Onlar da dedi ki, şeydir, bloggerlərdən cəlb eləmək olar falan. Mən dedim, influencerlər, teatrlar hələ influencerlərdən istifadə eləmir də. Ki, məsələn, mən bu teatra getdim, gedim və s. Bloggerləri, o TikTokerləri bu formada istifadə eləmək daha yaxşıdır. Nəinki 3-4 dənə video çəkmək. Ancaq Rusiyada Olga Buzovana çox uğursuz alındı. Hal-hazırda onun konflikti gedir. Konflikti gedir və Bayşoy teatrdan qırılır insanlar. Tamaşaçı, elit tamaşasını itirə bilər, Viner tamaşası və Olga Buzov özü çıxıb orada, o da kelik ki, mən pulumu vermirlər, nəsə birisi dəxilsiz bir konflikt yaradım. Yəni, heç yəni, uğursuz bir proyekt mən oldu. Mən bilsəm ki, hansısa blogeri, məsəl üçün, ad çəkin, hansısa blogeri teatra gətirsən, teatr milyon qazanacaq, heç vaxt ona razı olmaram. Niyə? Çünki teatr məqsədini itirəcək, onda bir çevriləcək olacaq konsert, şov. Bu da şov deyil, axı, teatrın çox dərin əslində qatları var da. Niyə görə teatra bu qədər müqəddəs yanaşılır? Müqəddəs deyil, dəqiqdir. Elm kimi bir şeydir. Niyə? Mən onları xırdalayaram, bu heç mən maraqlı olmayacaq. Müqəddəs deyil teatr. Teatr sadəcə dəqiq sənətdir. Dəqiq sənət nə deməkdir? Bu demək deyil, qayda var, o qayda ilə getməlisən. Sadəcə olaraq, teatr, məsəl üçün, biz deyirik, duraq gedək bir pivə içək. Teatr o deyil də, duraq gedək teatr yaradaq. Yəni, bunun üçün sən teatrın məqsədini bilməlisən ki, teatr ümumiyyətlə nə deməkdir? Bu, şov teatrıdır, yoxsa nə teatrıdır? Biz bu saat şov teatrdan, bu şəhərdədən, Pariniz Bakudan danışmırıq da, biz danışırıq ümumi teatr anlayışından. Hə, yəni, şey deyil, müqəddəs deyil, məbəd də deyil. Siz bilirsiniz, niyə məbəd deyirlər teatra? Mən heç məbəd deyildiyini eşitməmişəm. Eşitməmişəm, siz də eşitməmişəm, hə. Yəni, müqəddəsləşdirirlər, onun səbəbi var. Şey yanaşırlar ki, teatra, nə bilim, hər aktyoru buraxmayaq. Teatr aktyorlarının çoxu da özünü serialda oynayan hər hansı bir aktyordan daha güclü aktyor sayıb. Yox, kibirdir. Elə serial aktyorları var ki, çox da uğurludur. Hə, çox da uğurludur. O müəyyən qədər kibir və bir çərçivə yaradırlar. Əslində, hər kəsə azadlıq vermək lazımdır. Amma yenə deyirəm. Biri var, sən hər kəsə azadlıq verirsən, cəlb edirsən. Biri də var, kütlə kimsə bəyənir deyə. Mən yəni necə ad çəkmək istəmirəm. Bura yenə mesaj gəlib. Çox qalmaqal yaradacaq bir mesajdır. Yazıblar ki, teatr adamlarının özünün blogger olmağı da çətin məsələ deyil. Blogger olmaq elə ancaq sosialdakılar deyil. Zamanla ayaqlaşmaq lazımdır. Double B. Dəqiq elm çox absürd yanaşmadır.
Mən demirəm belə. Ola bilər. Ola bilər. Elşan sənsən. Kimdir ki, o da bəlkə tanıdır. Eyni adamdır elə. Hə. To be or not to be. Yox, ola bilər. Niyə deyirəm ola bilər? Absurd ola bilər. Çünki absurdun özü də gözəl bir şeydir, birincisi. Absurd teatr da var. Hı-hı. Amma mən yenə də deyirəm ki, teatr öyrənilib sonra işlənləsi bir şeydir. Bu tamaşaçılıq məsələsi deyil. Bu, yəni, kökündən belə olan bir şeydir. Belə deyim də, yəni, kriteriyaları var və o kriteriyaları qırmaq olmaz da. Olar, istənilən kriteriyanı qıra bilərsən. Onda dəqiq olmuş olmur da. Yox, başqa şey deyirəm. Mən dəqiqliyi başqa cür keçmişdim müəllim bu arada. Məsələn, deyirdi ki, bizim müəllimimiz, səndir tutam səhnənin ortasına məşqdə 7 addımda gəlib çatırsan. Səndir tamaşada 7 addımda gəlib çatmalısan. Çünki səhnə elə qurulur. Kino deyil də bu kəsib keçsinlər yana. O səhnə ona uyğun qurulur deyə sən addımına qədər bilməlisən ki, mən burada durmalıyam falan. Bu mizan məsələsidir. Elə rejissorlar var ki, mizan vermir. Deyir ki, sənin məqsədin A nöqtəsindən B nöqtəsinə tutalım, yıxıla-yıxıla getməkdir. Sən hansı tərəfə yıxılacaqsan, necə, hansı tezliklə yıxılacaqsan, o sənin öz qərarın olur və rejissora təqdim etsən, bəyənir. Dəqiq elm məsələsinə qayıdan, o həll eləyə sonra. Tutalım, nə baxımdan deyirəm dəqiq elm, bu bənzətmədir. Tutalım, sən deyirsən ki, mən klassik teatrdan imtina eləyirəm. Keçirəm bu fonadır. O nədir? Ha, növüdür də nəsə? Hə, növüdür. Qaydır o qapçı deyildi o. Və Kabuki teatrına keçirəm, maska teatrına, düzdür. İmtina eləyirsən də klassik teatr düşüncəsində. Okay. Amma onun özünü sən dəqiq bilməmiş, Kabuki teatrı nə üçün lazımdır, niyə lazımdır, hansı məqsədlərlə istifadə olunub. Onu bilməmiş, sənin elədiyin iş öz fəaliyyətə çevriləcək. Məsəl üçün, Ado teatr. Siz söhbət asmamış məndir. Buyur. Hə, siz söhbət asmamış məndir. Ado teatrı niyə konkret tapa bilmir özünü. Çünki dəqiqləşdirməyib janrını. 4 nəfər, 5 nəfər baxır. Mən Elminin özünə də demişəm o barədə. Bəlkə özümdə... sərbəst janrdır bunlar da. Deyir biz. Sərbəst janrın özü də dəqiq olmalıdır. Sən bilməlisən ki, sərbəst janr deyəndə nəyi nəzərdə tutursan? Hər şeydə şeirdə belə sərbəst yoxdur. Bir artıq, şey o artıq var. Teatr olmur. O teatrə çevrilə bilmir. Bildin? Teatr o baxımdan müəyyən performans, hər hansı bir performans da elə bilir. Bax məsəl üçün istənilən əsərdə bədii əsərdə sən götürüb tamaşaya qurursansa rejissor fikri yaratmalısan. Rejissor fikri yaratmaq üçün də əsərin ideyasını, məqsədini tapmalısan, mövzusunu tapmalısan. Bu mütləqdir. Bu sütundur da. Daha sonra sən baxırsan ki, bu əsərin ideyası Hamletin ideyasından danışardım, amma şeydir, əsər ideyası tapmaq çətin şeydir. Sən fikirləşirsən ki, bu əsərin ideyası nəfs uğrunda mübarizədir. Okay. Məsəl üçün. Və nəfsinə hakim ola bilməyən insan bədbəxt olacaq. Düzdür. Daha sən tamaşaçıya təqdim eləyəndə düşünürsən ki, mən ideyanı elə belə təqdim eləyim. Tamaşaçıya izah eləyim ki, bax, nəfsi və hakim olmadın və bədbəxt oldun. Yoxsa izah eləyim ki, bədbəxt olmaq üçün nəfsə hakim olmamaq da olar məsəl üçün. Başqa şey eləsən də bədbəxt olarsan. Bu sənin rejissor fikrindir. Amma sən tamaşada necə istəyirsən, qurursan, düzdür? O fikri verənə kimi. Teatrda belə şeydir. Teatrın mövzusu olmalıdır. İdeyası olmalıdır. Ali məqsəd olmalıdır. Ona görə deyirəm dəqiq. Sən o baxımdan heç nə bilməyən adamı gətirib teatra çıxarda bilmərsən. Çünki o sənin ideya var, sahib çıxa bilməyəcək. O sənin istədiyin şeyi verə. Necə ki bunun belə başa düşdüm. Necə ki biz baxırıq hansısa filmə deyirlər ki, ha, bu film deyil. Süjet xətti yoxdur. Ssenari başlanğıcı sonu yoxdur. Ona görə deyirəm ki, dəqiq. Məsəl üçün Balta. Balta animasiyadır da, absurd bir şeylər var da, düzdür orada. Amma düşünülən şeylər də axı. Baxırsan ki, orada məsəl üçün də gedişatda bu absurd da olsa, bunu rejissor qəsdən qoyur və ya ssenarist qəsdən qoyur. Yəni bu şeylər tutalım, hə, yığılışaq animasiya düzəldə, bunu vursun, bunu belə olmur. Teatrda belədir. Konkret sən konkret fikrin, ideyan yoxdursa, istəyirsən sərbəst denən, bufona da denən, küsə teatrı denən, kamera teatrı denən, nə deyirsən denən, ondan qaçmaq mümkün deyil. Sənin konkret fikrin, ideyan olmalıdır, məqsədin olmalıdır, dəqiq. Bir də belə bir şey var, teatr aktyorları ilə bağlı. Çox adam, məsələn, deyəndə teatra niyə gedmirsən? Deyir, oradakı aktyorlar çox şişirdib oynayır, nə bilim, yekə-yekə oynayırlar. Okey, indi teatr o şey qaydası var, ən axırdakı tamaşaçı görməlidir sənin mimikabı falan. Amma səncə biraz bu köhnəlməyib bu aktyorluq stili? Yəni tamaşaçı elə bil, onsuz teatr az gəlirdi, biraz da filmlərdən alışıblar xırda oynamağa. Teatrda da gəlir, görür yekə-yekə aktyorluğu, jestləri. Deyir ki, bu nədir, gülməlidir ki bu. Deməli, düzgün teatra getməyib.
o zövqünə görə. Məsəl üçün, elə düşünən insan gedməlidir yuxu teatrına. Məsəl üçün, biz əsada o pafosu sındırmışıq. Çox qəribədir. Həm klassik səhnədə oynuyoruq. Tamaşa demək olar klassik üslubda qurulub. Amma aktor oynuyor elə deyil. Aktor oynuyor sərbəst. Amma o sərbəstlik də bəhərdir kimi müəyyən məqamları var da. Yəni elə hamı dağılsın, geçsin. Pafosa qalanda, hə, bizdə pafos hələ də problemi var. Amma mən düşünürəm ki, artıq o 4-5 il əvvəlin problemidir. İndiki problem deyil. İndi demək olar düzəlir elə şeylər. Nədə, bu, mən indi deyək ki, özüm bir dənə senari yazdım. Rejissorluğunda özüm eləyəcəm. Bu uşaqları da götürdüm, çıxmadım səhniyə. Dedim ki, həfiz yox, teatr eləyirəm. Davay, bu senarini oynayırıq. Bu teatr olmur. Olur yoxsa olmur. Mən burada nəyi dərk eləməliyəm ki, bu teatr olsun? Sən dua eləməlisən. Yəni, niyə yox da? Mən senarimi deyək ki, strukturu ilə yazdım. Rejissorluğumu da onu elədim. Uşaqlara hər şeyi izah elədim. Gedir də hər şey qaynasın. Mənim istədiyim şəkildə də oynadılar. Nə əskikdi burada məsələ? Heç nə. Buna bu oldu teatr da. Bu birdən bir olmur. Hə, indi belə bir şey var. Bu oldu da teatr. Hə? İndi burada xarakter analizlərini sən aktyorlara eləməlisən birlikdə. Aktyor bilməlidir ki, nəyi oynayır, kim oynayır. Yəni, aktyora demir yaxı biz ki, çıx məsəl üçün, belə səslə danışlar. Sən onu analiz edirsən. Aktyor özü nəticə gəlməlidir ki, mən bu obrazı oynamaq üçün, canlandırmaq üçün. Mənim bu hərəkət eləməyə və yaxud bu səs tonuna ehtiyacım var. Elə rejissor var, konkret oturur, bir obrazları oynayır. Göstərir, deyir bunu elə, əzbər. Sən necə? Katalog açır belə. Misal var, məsələn, Helsinki teatrı, necə məsələdir? Mən maksimum kömək edirəm. Sən səsin yaxşı gəlir. İhad demir belə, əli ilə belə eləyir. Bunu göstərir, bu da özün göstərirsən, yoxsa başlarsan. Va, deyirəm, dua elə. Nəsə, bu şeydir, çox dərs çəkmək qalmasın. Məsələn, rejissor olmaq istəyir. Qungaku masterclass şeyin olur. Kimsə bir maraqlı da, kimsə teatr rejissor olmaq istəyən adam, aktorla necə işləyə bilər? Tamaşa quranda, teatr rejissoru kimi tamaşa quranda, heç bilmirdim rejissor nətər tamaşa qurar teatr. Sadəcə çalışırdım ki, nələrsə düzgün edeyim. Və daha sonra düzgün şeyləri biləndə gördüm ki, yox, doğrudan o vaxt bilməyə elədiyim şeyləri düzgün edirmişəm. Yəni, teatr o baxımdan, hə, o deyirlər, anadan gəlmə bir şeydir. O deyil. Təcrübə ilə öyrənmişsən, deyil. Təcrübə ilə dəqiqliyini öyrənmişəm ki, hə, bu, məsəl üçün, burada belə səhv eləmək olmaz, belə eləmək olmaz. Amma insanın istər-istəməz, insanın xarakteri yönəldir də onu sahələrə. Düzdür, teatrda bir növ xarakter məsələsidir. Ya səndə rejissorluq var, ya yoxdur. Öyrədmə məsələsi aktyora. Sən sadəcə ondan ilk növbədə danışmalısan, əsəri izah eləməlisən, obrazı izah eləməlisən. Aktyor çətinliyə düşəndə ona kömək eləmək daha yaxşıdır. Nəinki aktyor təsəvvür elə səndən heç bir kömək istəmir. Rolunu oynayırsan, gəlib ona deyirsən, elə oğa belə oyna, göstərirsən, elə oynama, belə oyna. O aktyora imkan verməlisən. Çünki burada rejissor aktyor yazıblar ki, teatr teatrda öyrənilir. Bir də uzun bir mesaj gəlib yenə eyni qaqaşdan ya da qızdan bilmirəm. Məncə xanım. Ümumiyyətlə, teatrda biraz daha azadlıq vermək lazımdır məncə. Teatrdan danışan insanlarımız elə danışır ki, bu sənətin hər hansı bir sahəsindən özünü yoxlamağa çəkinir insanlar. Yaxşı. İndi azadlıq nədir? O haqda danışıq. Azadlıq. Hər istədiyini eləmək yox, istəmədiyini eləməmək. İstəmədiyini etməmək. Mən azad insanım, çünki hər istədiyimi eləyə bilməsəm də, istəmədiyim heç nəyi eləmirəm. Yəni, kimsə məcbur eləyib? Mənə kim məcbur eləyə bilər ki, biraz azad oldu, biraz hər istədiyi və istəmirəm də, qardaş. Bildiyim, bu, mən azadam. Mən istəyirəm belə, kimsə azad olmaq istəyirsə, yəni azadlıq o deməkdir ki, hər şey eləyək, nə istəsə eləyək, okey, özü bilər, o da onun seçimidir. Hər kəsin öz seçimi var. Teatra mütləq şəkildə azadlıq verilməlidir. Mən düşünmürəm ki, hal-hazırda teatrda elə bir proses gedir, kimsə kimisə azadlığını əlindən alır. Sadəcə olaraq teatrda köhnə ənənə çox böyüdü. Yəni, bir 70-80% köhnə ənənədən ibarəti. Bu, sovet ənənəsi demək olar, klassikanın belə köhnəlmiş bir forması var da. Hə, o baxımdan azadlıq deməzdim, yenilik. Yenilik başqa şeydir, azadlıq başqa şeydir. Azadlığın hara gəlib çıxardacağını bilmirik. Amma yenilik bilirik ki, yenilikdir də, yaxşı bir şeydir. Orijinallıq. Bir də mənə maraqlıdır deyə soruşuram. Bizdə teatrda belə səhnə arxasında istifadə olunan şey sözlər var, məsələn, necə deyim, türklərdən öyrənmişdim, məsələn, aktyor səhnəyə çıxıb görəndə ki,
nəsə zarfat edirlər, tamaşaçı gülmür də komediya tamaşasında. Deyir, kulisə gəlib şey deyirdi, tamaşaçı yapondur. Çünki hamı bilirdi ki, bunlar gülmür və şeydilər də, düzdü yamlar. Belə, buna nə deyirdilər? Bu söz termin yadımdan çıxdı. Rasizm. Peşəyə aid şeylər. Slang termin, sözlər. Slang sözlər, hə. Slang sözlər. Teatrda işlədən. Slang. Sabahdan məşqdə eləyəndə uşaqlar slang sözlərlə bağlı danışır. Elə tamaşaçılar bizdə olub, görmüşük. Məsələn, bizdə bir tamaşa olub. O, rəsmi dəvətlər daha çox idi. Tamaşada o qədər zarafatlar var idi də. Və bir zarafat, iki zarafat görür, reaksiya zəifdir. O, iki həftədən sonra biz açıq nümayiş elədik, ictimai nümayişdə. Yəni, tamaşaçılar bilet alıb gəlirdi. Və orada elə dəhşət, yəni gözləmədiyimiz zarafatlara gülürdülər də, yəni gözləmədiyimiz şeylərə. Yəni olur, belə hallar da olur. Sizdə... Bu sualı niyə verdim, bilmirəm. Yəni adı aldı. Şey maraqlı idi, o slang sözlər maraqlı idi. Hə, onu öyrənmək istəyirəm. Yox, yoxdur bizdə, yəni. Onda niyə yoxdur, amma tamaşaçı ilə bağlı deyil, daha çox proseslə bağlıdır. Hə. Yəni ona bax, tamaşaçı yapanı belə şey yapanı. Sizdə olmuşdu adamlar və sıçanlar şey tamaşasında, aktor adı yadından çıxıb, serialda da çəkilir. Birdən nəsə hesablayırdı, çevrildi tamaşaçılar qayıtkəndə oradan bu rəqəm eləyir, hamı güldü. Niyazı deyirsən, hə. Və bu məncə planlaşdırmamış bir şeydir. Mən şey eşitmişdim, çox özür istəyirəm, araya girəm, bunun kimi bir hadisədir. Fuad Polodov tamaşada gəlib belə ön sıra qabağında, su məsələsi, əlini yuyurmuş belə asta-asta falan, üzünə su vurub falan, riski belə suyu atıb tamaşaçıya təbii, heç nə yox deyə, havanı belə su kimi atıb. Deyilənə görə ilk 4 sıra çəkilib dala, necə real oynayıbsa. Məncə bu refleks, hökumət söhə tamaşaçı gəb belə düşünəcək nə? Yox, biraz da var. İnandırmaq məsələ, əgər orada həmin momentdə inandırmasaydı ki, bunun əlində su yoxdur, prosto etüd eləyir, bildin? Tamaşaçı bilsəydi ki, bunun əlində su yoxdur, təbii reaksiya zəif, birinci sıra olacaq. Fuad Poladovun bir tamaşası var, videosu da vardı YouTube-da. Monologunu səsləndirib çıxacaq səhnədən, rus dramda. Birdən bir pişik gəlir, çıxır səhniyə və gəlir ayağının yanına belə. Təbii ki, bu pişiyə kim rejissor deməyəcə, çıxarsan, belə olmadı. O çox qəşər götürür, tamaşaçıya dir daxil bayağı da malı. Başlayır pişiklə danışmağa, pişiyi sığallaya-sığallaya sözlərini deyir, atır pişiyi belə, yaxşı yola salır da, yəni get. Sanki bir azadlıq verdi pişiyə. Hə, elə aktorlarımız sizdə... var, amma icazə ver əsa ilə bağlı sualı. Orada yəni gözlənilmədi. Allah Fatih Polodova rəhmət eləsin. Bəli. Rest in peace. Gözlənilmədi olmuşdu, yəni yoxsa planlaşdırılmışdı o şey? Yox, gözlənilmədən olmuşdu, çünki yadıma gəlmişdi. Yox, tamaşaçılar güldü və elə bir dördüncü divarı qırmaq kimi bir şey oldu da. Yəni bir başı... Oradan teatrda da o dördüncü divarı qırmaq. Birinci əl orada olub da. Yəni, birinci teatrdan başladı. Dördüncü divar anlayışı birinci teatrdan başlayıb. Bizdə çox olur tamaşaçı ilə qalqa. Bir də sizdə it, Nizat mənə vaxt danışmışdı ki, it doğrudan başlamışdı, hansı anda hürməyə doğrudan. Hürməyə, ağlamağa, pati bizim sevimli itimiz. Biz ona axıra kimi sahib çıxa bilmədik, heyif, yaxşı mənada. Tamaşa gedir, yaxşı çıxmır bu deməyim, ona görə demirəm. Burada elədir ki, it öldürülməlidir də, yəni istənilmir həmin məkanda. Elə adamlar və insanlar da, hə? İt həqiqi idi də, yəni. Mən oradaydım. Yox. O tamaşaya baxmışam, yəni. Orada ağ it var idi bir dənə. Ağ deyildi. Ağ it var idi. Yox, ağ öldürmüşdü. O ağ ondan qalıb. Bir dənə it var idi orada. Tamaşada it öldürürsün. Tamaşada bir it öldürürsün. İtlər bizim ürəyimizdir. Bir dənə, həni, söhbəm, sual gəlir, onu geçir. Bu aktor gəlir ki, Kandi, o iti öldürmək lazımdır. İt başladı ulamağa da, yəni hürmür də, ağlayırdı da elə bir. Belə indi o səsi çıxartmıram. Yaxşı deyil. Ha, başa düşdü ki, yəni bu səhnədəyəm və oynamalı. Əslində bu möcüzəsi. İt səhnə tozunu uddu. Mən bu arada eşitmişəm, aktyor itlər var ha, yəni. Aktyor itlər var. Yəni itlər kont, Allah rəhmət eləsin. Adamlar amma itlər var. Yəni bu itlərə aktyor it kimi. İtlərə bunu öyrətmək olur. Belə bir şey var. İtlərə əgər oğru tutmağı öyrətmək olursa, itə yemək ver, nə istəsə öyrədirsən. Seriallarda çəkilən itlərin bəziləri, yəni bu təlimini alıblar. Kolumbiyada bu şey meymunlar var, nə danışırsan sən, hə? Bu da ideyadır da, bizə baxan gənclər gedib itlərlə bağlı teatr yarada bilərlər. İtlərə konsert verən var ölkədə, teatr niyə eləməsinlər? Maraqlı fikir olmadı. Nizad, sən verir sualları, konfliktli sualları verirsən, ləzzət edir. Çərkəz soruşub, qonağınızdan soruşa bilərsiniz mi ki, nə vaxtsa bütün oturacaqların
dolduğu bir tamaşa görüb son illərdə? O qədər. Əsada. Cəbirdə neçədən tamaşa olub ümumiyyətlə? Ümumiyyətlə valla dəqiq sayını deyə bilmərəm. Məsələn, Adamlar və Sıçanları 6 dəfə oynamışıq. Opera balet bayaq demişdim sizə 1080 nəfərli idi. Orada 1200 tamaşaçı var idi. Təbii ki, səmimi deyəcəm, bütün biletləri biz satmırıq. Biletlərin 30% dəvətli olur. Hı-hı. Niyə? Burada qayıdırıq təzədən niyəyə? Çünki biz ayda bir dəfə oynadığımız üçün aktyorlar istəyir ki, tanışları gəlib baxsın. Hı-hı. Ən azı ailə üzvləri, yaxınları. Biz onları hesablayırıq. 14 dənə aktyor varsa, hər əsrinə 3 dənə dəvətnamə verəndə gəlir eləyir. Hı-hı. 50-60. Və özümüzün özəl dəvətlərimiz var. Amma ümumi olaraq, yəni dolu zallar çox görmüşük. Dolur əslində, sadəcə 1-2 dəfə dolmaqla deyil də. Yəni bu dolub daşmalıdır. Biz bilet axtarmalıyıq. Biz iTicket-ə girib axtarmalıyıq ki, bileti hardan almaq olar. Rusiyada məsəl üçün girib baxsanız, onların tamaşa biletləri satılan saytlara. Dekabrda artıq bilet yoxdur. Yəni alınıb almış. Bu prosta mənim maraqlıdır ki, sənin bundan sonraki həssə ilə bağlı planın nədir? Yəni belə deyim də, hamıda olur da məsələn, növbəti planın nədir ki, bunu tamamlamalıyam deyirsən də məsələn? Yoxdur. Yəni prosta prosesə buraxmısan gedirsən özünü. Əslində istəyim odur ki, bir neçə ildən sonra daha da belə yenilənsin. İndi hal-hazırda şərait lazımdır bizə ki, istədiklərimizi eləyək. Məsəl üçün, biz özəl teatrda çox məhdud formalarda fəaliyyət göstəririk, şəraitlərdə. Planımız çoxdur. Əsas, o, sən deyirsən, ne zirvə? Zirvədən biz əslində, mənim beynimdəki zirvədən hələ çox aşağıda. Çünki zirvəyə çatmaq üçün şərait lazımdır. O zirvə nədir? Orada çox tamaşaçı, zallar doldurmaq, o dediyin şeydir, yəni bilet satılıb. Bilet tapılmasın. Budur. Bu bədən yəni dilində bizdə nə deməkdir? Yəni çətinə düşdüm. Çətinə düşdüm. Yəni biz necə bu sənin zirvən kommersiyadır yoxsa çox pul qazanmaq? Hə, də bir tərəfdən o da əslində o deməkdir ki, uğurlusan zirvəm, da. Yəni. Hə, zirvəm odur ki, əsa heyəti var. O heyət oradan maliyyələşir tamamilə və heyətdə təkcə ildə bir dəfə tamaşa yox, bir neçə dəfə tamaşalar qurulur. Proses gedir. Çox normal şəkildə və xarici qastrollar, xaricdən də pul qazanmaq. Zirvə budur. Çox da əslində sadəcə elə zirvələr var ki, bu xəyaldır. Mən də batil inancların bir ikisini inanıram. Amma çox vaxtında başlamışsınız da, brat. Bu neçə yaşın var? Əgər publik belə problem deyil. 24. 24 yaş. Oy, bu mən nə yaşlısa nə edir? Utan, utan. Sən tayların teatr açır. Şok oldu. Bu şok oldu. Dəqiq, həqiqətən şok oldum. Mən yenə araya girmək istəyirəm. Şok. Tamaşaçılara da maraqlı olar. Mən sən məndən 4-5 yaş fikirləşirdim ki, varsan, yəni Nihat Nicatdan. Polnu vaxt var, brat. Yəni heç nə şey deyil də məncə. Nihat Nicat balaca qardaşıdır ya, yəni. Halbuki Nicat daha şey görsün. Bəli. Yaxşı. Ümumiyyətlə sizə bir şey deyim. Əsada bir iki nəfər çıxmaq şərtindən heyətin ən balacası ilə mənim, yəni yaş olaraq da. Məsələ yaşda deyil. Başda məsələsi deyil. Mən ümumiyyətlə çox erkən yaşdan başlamışam sektora və ələ baxa-baxa öyrənmişəm də nələrsə. Mən fikirləşirəm ki, onlar mənə kömək eləyir və təbii ki, komanda, məsələn, Nizatın olmağı, Elşənin olmağı, Səmayədir, bütün uşaqlar da bizdə əsadə olan. Mən əsadan çox şey öyrənmişəm. O bayaq kim idisə yazan ki, teatr, insana elə teatr özünü öyrənməz. Hə, məsəl üçün, mən universitetə çox sonralar girmişəm. Fəaliyyətə başlayandan 6-7 il sonra universitetə daxil olmuşam, hələ də oxuyuram. Ya bu həqiqətlər də var. Bunlar danmaq lazımdır. Mədəniyyət incəsənətində isə danışmaq istəyərdim. Yəni necə mən istəmirəm, aram dəyib eləyərsən Allah. Yox, məncə hal-hazırda incəsənət universiteti zordur. Zordur. Çünki qazordur pulsuzdan ən azından. Bax mən sənə deyim, yəni qabağa söhbətlər var idi. Yox, təbii, o çox şəffafdır, yəni biz verən dövrdə. İndi şəffafdır və mən sənə deyim ki, uğurlu insanlar Mədəniyyət İncəsənət Universitetinin vasitəsi ilə o uğuruna davam eləyə bilir. Mən şəxsən universitetdə olmayanda belə düşünmürdüm. Biraz fərqli düşüncədəydim. Təbii ki, universitetin çoxlu problemləri var və mən əminəm ki, o problemlərdən xəbərdardır. Sadəcə həll eləmək görünür, müəyyən qədər zaman istəyir.
Mən universitetə kimsə deyir ki, orada təhsil öyrətmirlər, falan eləmirlər. Ola bilər kimsə öyrənməyib. Mən şəxsən universitetdən də bəhrələnmişəm. Kim istəyirsə bəhrələnmək, dartıb istənilən halda alır da. Və necəsə ən azından network qazana bilərsən. Necəsə çox üzr istəyirəm, çox vacib bir sual gəlib burada. Yazıblar ki, siz əlilliyi olan şəxslərdən istifadə edirsiniz. Aha. Bu mənə çox xoşuma gəldi sual. Niyə? Çünki belə deyim də, əsaya ümumiyyətlə mənə şəxs olaraq uğur qazananda belə əlilliyə olanların hesabına belə düşünənlər var. Bu bir növ insanlara yəqin ki təskinlik verir. Məsəl üçün Nihadın filan qədər yaşı var, mən də ondan eyni yaşdayım və yaxud ondan yaşım azdır və yaxud çoxdur. Nətər olur, gedib belə bir şey eləyib. Yəqin ki, əlilliyə olan insanlar da istifadə edir. İstifadə edəndə nəyi nəzərdə tuturlar, mən bilmirəm. Mən heç kimlə, nəsə belə deyim də, heç kimin şöhrətindən istifadə eləmirəm, heç kimin malından, mülkündən istifadə eləmirəm. Ümumilikdə götürsək, insanların qarşılıqlı iş münasibəti bir-birindən qarşılıqlı faydaya əsaslanır da, düzdür. Biz bir komandayıq, o komandada mən olmasam, başqası gəlib o, mənim yerimə keçə bilər. Eyni ilə də istənilən komandanın istənilən üzvü olmasa, onu əvəz eləmək, dəyişmək mümkündür. Hə, yəni bu sualı çox verirlər. Əslində mənim xoşuma gəldi. İlk dəfə kiminsə üzümə verir. Nicat idi yazan sual. Hə, yəni burada mən başa düşməyəm sadəcə istifadə deyəndə nəzərdə tutulur da. Bir sən necə? Yəni mən səndə insanların sən bayaq dediyin mövzu var. İnsanlar düşünür ki, hə, əlli olan şəxslərdir. Bunları maraq göstərək ki, həvəsdən düşməsinlər. Onların da düşünürlər ki, onların da tutunduğu bir sahədir. Və biz sən necə insanların bəlkə də yazıb gəlir çox. Bu bilmirəm, yəni mən necə nə qədər düzgündür falan, amma bu həqiqətdir də. Düzgün vurğuladı. Dəqiq. Necə? Ya dəqiq deyirsən, niyə? Mən indi izah edim. Bayaq da dedim, çox fikirləşir ki, bəs şeydir, baxır, ay Allah, gedə bilir. Hə, belə deyil axı, burada çoxlu faktorlar var. Ciddi faktorlar var, yəni bilet satışında. Biz adi tutan deyək, sosial şəbəkəyə xərclədiyimiz pulu göstərsək, sən deyərsən, axmaqsız, bu pulla mən başqa şey eləyərdim, məsəl üçün də. Dollarla da axı, çox gedir. Hə, bu faiz satdılar. Doğrudan göstərərəm, bəlkə bir 10 min dollara yaxındır, hə? Mən demişdim bir dəfə. Hə, yəni kifayət qədər pul xərcləyirik də reklam məsələsinə. Burada məsələ belədir. Azərbaycanda baxsaq, kifayət qədər inklüziv əslində fəaliyyətlər var. Və onları niyə o qədər diqqətdə deyil? Məsələn, nə var məsələn? Məsəl üçün, rəqs qrupları var. Hətta alternativ indi inklüziv teatrlar yaranır. Məlumatım. Alternativ inklüziv teatrlar yaranır. Bəli. Alternativ qruplar yaranır. İncəsənət sahəsi ilə bağlı. Bəs onlar niyə? Özdə bir şeydir, bizdə inklüziv 50 olan və olmayandır və girib tutam Instagrama baxsan və yaxud Facebooka da təqdimat məsələsini görə bilmərsən ki, biz 50 olanları vermişik qabağa, məsəl üçün, bizə bilet alın və s. bu tipdə və yaxud heç yerdə görə bilmərsən ki, kimsə deyir ki, Nihad savab qazanır. Çünki mən onun qarşısını alıram. Nə savab var ki, biz iş görürük. Bu işdir, qarşılıqlı. Mən... İnklüzivin odur ki, bərabər yanaşıram. Hə, yəni, bərabər yanaşıram. Yəni, mən burada savab nəsə iş görmürəm. Yəni, gördüyüm işin savab tərəfim filan fikirləşmirəm və mənə görə açıq deyim. Mən kimsə mənə savab qazanarsan deyəndə mən komandamı belə necə deyim? Yəni sən onlardan istifadə eləmiş olursan, elə deyilsə yox, istifadə eləmiş yox, sadəcə olaraq axı mən məsəl üçün deyirəm də bizdə aktyor var, mən onunla çox sağlam proses aparıram. Nətər ola bilər ki, mən onun vasitəsilə savab qazanım. Sənlə mən söhbət edirik, təsəvvür iş görürük. Sənə gəlib deyirlər ki, sağ ol, sən Nihad nə istəyirsən, savab qazanırsan. Avtomatik mən yazıl bir vəziyyətə düşürəm. Mən də o şeydən imtina edirəm ki, qardaş, bu savab məsələsi deyil, bu sənət məsələsidir. Və biz şükür ki, bugün özümüzü təsdiq eləyə bilirik ki, biz sənətlə məşğuluq və o tərəflə uğur qazana bilirik. Araya girəcəm indi. İcazəvizlə veriliş bir 54 dəqiqədir danışırıq, biraz yekunlaşdırıb fasilə verib davam eləyərik. Tamaşaçılar üçün məlumat olsun deyə demək istəyirəm. Deməli, teatr Atinada miladdan əvvəl 534-cü ildə yaranıb, göstərmə deməkdir. O vaxt Aristotel üçlü sistem gətirib, zaman, məkan, hadisə. Daha sonra vaxt keçdikdən sonra William Shakespeare və o vaxtlar hələ old Aristotelin dövründə dini mövzular, siz bilər, daha yaxşı bilərsəniz. Wikipedia bağlı, Wikipedia bağlı. Hər şey bağlıdır səncə. Dini mövzularda tamaşalar oynanılırdı.
Daha və saray cəmaatına tamaşaları. Sən bilməzsən. Mən bilmirəm. Saray cəmaatına tamaşalar oynanırdı. Sonra William Shakespeare gəldi. Bu dini mövzular falan azaldı elə. Bunu niyə danışıram? Filmdə belə bir şey var. Gənclər filmə gəlməzdən əvvəl deyirlər ki, mən Tarkovski olmaq istəyirəm. Kimisə baxır, deyir, mən Nuri Bilge Ceylan olmaq istəyirəm. Teatrda belə bir anlayış var. Yəni, mən kimisə olmaq, mən Shakespeare olacam deyib gəlirlər. Yoxsa teatr azaddır, teatrın fərqli bir yolu var. Teatrın unikallığı... Necə bağladım söhbət orada? Teatrın unikallığı ondadır ki, hətta ən zəif rejissor belə başa düşür ki, o... Onun ən yaxşı uğru öz olmaqdır, öz düşüncəsini formalaşdırmaqdır. Yəni, mən bugünə kimi kimsə görməmişəm desin ki, mən Tofiq Kazımov olmaq istəyirəm. Çünki o baxımdan teatr əslində öndədir, kinodan daha öndədir. Çünki belə bir şey deyim, heç bir teatr rejissoru demək olar, 100% başqa bir tamaşanı bəyənmir. 100% bəyənmir? Hə, çünki onun öz fərqli düşüncə tərzi var. Fərqli düşünür. Film rejissorlarına aid deyil onda bu. Bilmirəm. O. Məncə bütün rejissorlara aid. Mən bilmirəm. Niyəsə yazanlarda yəni, kimsə, da var o film rejissorlarında belə bir şey var. Yəni gənclərdə mən Tarkovski kimi film çəkirəm. Deməli o Tarkovskini 100% bəyənir ki, özünə adaptasiya. Amma teatr rejissorları hətta gedib xaricdə ən unikal tamaşaya belə baxsa, deyəcək yox, mənim bu fikrimə, ideyama uyğun deyil. Yəni 95% mən olsam belə eləyərdim. Mənim ideyam budur. Mənim məsələn ötürmə istədiyim mesaj bu olardı. Aktyorla belə çıxırsa, yəni teatrda filmdən daha çox dərin bir duyğusal bağ qurmuş olursan da teatrla. Teatrda bilmirəm, duyğusal bağ yox. Sadəcə olaraq burada daha çox fikir məsələsidir. Teatrın ümumiyyətlə yaranma səbəbi kinoda da elədir. Daha kino daha sonra daha çox keçdi şeyə. Daha azad nə baxımdan tutalım da mən bunu da yoxlamaq istəyirəm. Sərhədlər açıldı, yəni çərçivəyə salmadı daha çox. Teatrın isə öz mənbəyi, yəni ideologiya yaymaqdır əslində. Bir ideyanı yaymaq kütləyə. Məsələn, antik teatrlara baxırıq, niyə 35-40 min tamaşası tutumu var? Çünki istəyirdilər daha çox insanlara. 35-40 minlik var, yəni elə söhbət. Amma kino da bu nə edir? Kino da bunu edir. Kino da bəlkə onun alternativi də daha ilə. Hal-hazırda kino bunu az eləyir axı, bildin? Çünki hal-hazırda kino daha çox kommersiyaya yönəlir. Teatr isə kommersiyaya əslində yönəlməyinin qarşısını alan səbəblərdən biri bax o maniyyədir. Və teatrın əslində dəyərli olma məsələsi odur. Sən dedin teatrın yaranması. Mən onu deyim məbəd söhbətin. Teatr Atina dedin. Atina. Atinadan daha əvvəl. 534 teatrın tarixi insanların nə vaxt ki şuur gəlib, teatr əslində onda formalaşıb. Teatr ona görə məbəd deyirlər ki, teatr başlayıb, insanlar əvvəl daşa zada şey eləyirdilər də, sitayiş eləyirdilər, nə bilim, ağaca sitayiş eləyirdilər, o da heyvana. Daha sonra nə baş verir? İnsanlar tutam yağış istəyirdi, düşünürdülər ki, onlar tanrılarına bir mesaj ötürməlidirlər. Və yığılışırdılar bir araya, müəyyən bir ritual yaradırdılar. O ritualla Tanrıya o ritual mesaj idi, istək idi, xahiş idi ki, baxa, biz sənin üçün bu ritualı həyata keçirdirik, bizə yağış ver və yaxud bizə bərəkət ver, bolluq ver. Belə bu davam edirdi. Sonra ağıllı insanlar, startaplar gəlir, deyir ki, siz əziyyət çəkməyin, oturun, biz... Bir de belə bir qrupumuz var, ritual komanda. Hə, yox doğrudan, siz oturun. Biz eləyərik o ritualı. Duanı, ritualı eləyib göndərərik. Bunlar da oturur, nə yaxşı, əla, məsəl üçün. Qulumu ver. Hə, mənim əlimdə bir kartof var, onda verirəm bunu sənə. Tanrı da görsün ki, mən bunun üçün nəsə qurban verdim. Yəni, yaşdaşı və yaxud nə uşaqdır və s. də bu rituala qoşulamın. Bax, teatr belə ritualdan yaranıb və daha sonra o dinlər formalaşanda da məbədlərin içində olur. Axı, dini biz baxırıq da tutan Roma imperiyasına. Hökumət ayrıdır, dini hökumət, yəni qərar verən ayrıdır da. Bax, həmin daha çox dini təbəqələr o teatrın formalaşmasını istəyirdi ki, onlar öz mesajlarını teatral, bir səhnəciklər, tamaşalar formasında yaradırlar. Və teatr məbəddən bir növ, məsəl üçün, məbəd deyir ki, gələcəkdəki 50 il ərzində biz bu cür yaşamalıyıq, biz Tanrıya belə inanmalıyıq. Bunu başlayırlar, dram əsərlərə baxsaq, dram əsərlərdə da, antik dramaturgiyada da var bu. Bunu başlayırlar bu cür təbliğ eləmək. Və məbəd anlayışı əslində oradan yaranır. Yəni, bir rupor anlayışı, bir düşüncə anlayışı. Müqəddəs söhbəti də oradan yaranıb da. Yəni, bu çox dərindir. Mən də bunu tam açıq deyim ki, belə açıb tökə bilmərəm. Özüm də öyrənirəm hal-hazırda.
çalışdığım qədər. Amma yəni teatrın kökü dərinə gedir. Bəli. Bəli dostlar. Bir fasiliyə gedək, sonra gəlirik. Başlamışıq. Hə, bir jüri heyətini keçməzdən əvvəl siz festivala getdiniz. Bir onu bir danışda. Getdiniz, yer tutduz, neçənci oldunuz, bir cəmaat bilsin. Ya təvəzzökar. Uğurlardan danışma. Deməli biz avqust ayında düşündük ki, bir layihə eləyək, tamaşa. Amma səhnələr bağlıydı. Ona görə fikirləşdik bunu film tamaşa formatında. Əslində rəqəmsal tamaşa da demək olar. Amma daha çox gördük estetik olaraq filmə daha çox gedir. Hə, film tamaşa formatında mən bir mətn yazmışdım belə. Mətn. Hə, yəni ona əsər özüm deyə bilmirəm. Çünki ilk belə cəhdim idi. Bir mətn yazmışdım və Nicata dedim ki, bəlkə bunu maliyyəmizə ayıraq çəkək. Həm də zəfər gününə belə deyim, həsr eləyək də. Yəni bu 44 günlük müharibəyə həsr eləyək. Çünki fikirləşirəm ki, lazımdır. Lazım yox, vacibdir ki, biz istənilən dünya tarixinə nəzər salsaq, incəsənət tarixinə. Müharibələr mütləq şəkildə öz təsirini göstərir. Yəni göstərib, inkişafı aparır və yaxud əksinə. Bu baxımdan biz də bu qələbəyə düşünürdük ki, teatr olaraq necə yanaşa bilərik, yəni bu müharibə mövzusunun ümumiyyətlə. Və biz artıq başlayanda prosesə, mən başladım o mətni formalaşdırmağa, müəyyən PS formasına gətirməyə. Mədəniyyət Nazirliyi və Teatro Sənət Portalı 4.4 qısa tamaşalar festivalı elədi. Biz də düşünmüşdük ki, 25 dəqiqə, 30 dəqiqə olsun tamaşa, amma bu festivalın müddəti daha az idi. Elə fikirləşdik ki, həm layihə formasında işləyirik, həm də festivala göndərək. Özümüzü yoxlayaq. Çünki bizim üçün nə vacib idi burada? Bizim ilk dəfə belə bir şans yaranmışdı ki, biz özümüzü, yəni orada dövlət teatrları iştirak edir, digər özəl teatrlar və fərdi sənətçilər iştirak edir. Biz özümüzü bir növ yoxlayaq, dəyərləndirməyə buraxaq da özümüzü. Artıq biri var, tamaşaçı bəyənir tamaşanı. Bizdə bugünə kimi tamaşaçılardan təbii ki olub, bəyənməyən tamaşaçılar da olub, daha yaxşısını gözləyən tamaşaçılar da olub. Amma nisbət nisbi yanaşsaq belə deyim, daha çox bəyənilib tamaşalarımız. Amma bizə lazım idi ki, indi buraxaq belə bir təsəvvür elə, yarışmadır da, festival məntiqi nədir, sən əslində yarışırsan. Buraxaq və görək biz hansı səviyyədəyik də, necə iş görə bilirik. Və qonşu film tamaşası, mən mövzusunu danışım, sonra festivalı təzən qayıdaram. Qonşu film tamaşasının mövzusu belədir. Mən ilk gündən fikirləşirdim ki, əgər bundan sonra film və yaxud tamaşa olacaqsa, biz müharibəni birbaşa göstərməməliyik, savaşı. Çünki nə baş verdi? Müasir dövrdə yaşayırıq da. Biz müharibəni canlı şahidi olduq demək olar. Videolar çəkildi, istər qələbə ruhunda olan videolar, istər məsəl üçün şəhidlərimizin dəfn mərasimində olan, yəni acı həqiqətləri biz gördük ki, biz şəhidlər də vermişik insanlar, ailələr buna görə əzab çəkir. Həm də xalqın zəfərini görmüşdük, döyüşləri, kimlər necə, igidlər necə döyüşüb. İndi biz necə onu film kimi çəkə bilərik? Biz axı reallığı görüb tamaşası və xalq reallığı görüb. Mən onu necə imitasiya eləyə bilərəm? İmitasiya eləsəm uğursuzdur. Bu baxımdan daha mən, təsirli necə eləyə bilərəm? Daha təsirli və daha sənət üçün daha dəqiq. Yəni, mən müharibəni göstərmək üçün gərək artıq bu müharibəni. Bizim görmüşük axı hər şeyini. İkinci dünya müharibəsini göstərmək daha rahatdır. Çünki onu heç kim görməmişdi. Bir-iki fotolar vardı. Amma burada biz açıq aydın hər şeyi görürdük. İrəlləməyimizi, qələbəmizi və yaxud digər şeylər. Mən keçən il noyabrda hələ döyüşlər gedən vaxtı Tərtərə gedirdi. Nicatın sənədli filmi ilə bağlı. Ora gedəndə bizim evləri görürdüm mən Tərtərdə, necə bombalanıb eləyir və ailələrlə danışırdıq ki, nə hisslər yaşayırlar. Mənə maraqlı oldu, həmin məqamda bir ideya gəldi mənə. Görəsən, bu dəqiqə, bu saniyə qarşı tərəf nə yaşayır, hansı hissləri yaşayır. Və fikirləşdim ki, bunu daha sonra təbii ki, həmin momentdə fikirləşib çıxıb demədim də, sonra tamaşa dururam. Bu beynimdə daha çox məndə narahat eləyirdi ki, düşmən tərəf bilir ki, axı biz irəliyən tərəfi, onlar uduzan tərəfdə. Yəni, sən oturmuşsan, hər an Azərbaycanlı əskərlər gəlir. Həmin an onlar nə hisslər keçirdir. Və qonşu belə, qonşunun ideyası belə ərsəyə gəldi. Mən daha sonra onun üzərində işlədim. Əsərdə, tamaşada biz erməni ailəsini görürük. Erməni ailəsinin yaşadığı evdir. Və o ev əslində Azərbaycanlılara məxsusdur. Burada müharibənin motivi, ümumiyyətlə, müharibənin bütün yükü iki ailənin üzərindədir. Yəni,
Azərbaycanlı və erməni ailəsi. Ona görə də əsərin adı qonşudur. Bir-birinə qonşu. Bunlar əvvəl qonşu olublar, daha sonra birinci və mən bu bunlar sonra çox... onların evinə köçüb. Hə, yəni, onlar şey olur, onların evində, Azərbaycanlı ailənin evində yaşayır. Mənim xoşuma gələn burada ən vacib detal, indi öz işim kimi tərifləmirəm. Sadəcə detal kimi bəyəndiyim şey o idi ki, məni ruhlandıran İstənilən bir əsər oxuyanda biz onun mənbəsini fikirləşirik də. Məsəl üçün Hamleti oxuyanda deyir ya, bu nətər oldu, bunun atasını öldürdülər görəsən filan təsəvvür yaranır. Hə, spoiler verdin mən. Oxumamışam. Hamletdən spoiler verdin. Yəni mənbə bizi şey eləyir də, fikirləşdirir ki, daha çox mən belə düşünürəm. Mənə düşündürür ki, görəsən nə baş vermişdi ki, indi bu hekayə yaranır. Və mənim o detal xoşuma gəlirdi, ruhlandırırdı ki, Birinci Qarabağ müharibəsini mənbə kimi götürmüşdük biz ki, hal-hazırda göstərdiyimiz ailə Birinci Qarabağ müharibəsindən sonra bura gəlib və onların konflikti Birinci Qarabağ müharibəsində baş verib. Və biz o konflikti əslində birincidə olan konflikti ikinci ilə həll edirik. Belə bir şeydir. Və bu mistik realizmdir əslində. Mən mistik realizmi daha çox sevirəm. Bu niyə təzadlı bir şeydir? Həm mistik adı, həm realizmdir. Realist yanaşma var. Belə bir şeydir, yəni biz erməni ailəsinin oturub yemək yiyir və qəfildən müharibə xəbəri gəlir və oğlanları çağırılır döyüşə və orada ananın oğluna belə deyim, qarşı münasibəti var ki, sən getməməlisən, mən səni qoymayacağım, amma gəlib məcbur aparırlar və ata ilə ana arasında artıq konflikt yaranır erməni ailədə və daha sonra hadisələr inkişaf edir. Biz bilirik ki, bunlar bura necə gəliblər, bunların Azərbaycanlı qonşuları necə insan olub. Ümumilikdə götürsək, erməni xisləti ilə Azərbaycanın mərhəməti, hansı ki biz dostcanlıyıq və s. həmişə bağışlamalı sevdik xalq olaraq. Və əslində, mən düşünürəm ki, müəyyən qədər zəif cəhətdir. Və tamaşanın ideyası da odur ki, bu dəfə bağışlama, yəni ayıq ol. Mən müharibə tərəfdarı deyiləm, qətiyyən deyiləm müharibə tərəfdarı. Amma hal-hazırdır ki, dövrdə biz Azərbaycanda yaşayırıqsa, necə deyirlər, texnologiyaya uyğun gəliyim. Texnologiyaya uyğun mən müasir dövrə uyğun gedməliyəmsə, deməli, bu şəraitə də uyğunlaşmalıyam da, bu ölkəyə. Çünki mən burada oturub fransızlar üçün tamaşa qurmuram da, Azərbaycanlılar üçün tamaşa qururam. Hərçənd fransızlar üçün də qursam, kosmopolit yanaşmazdım indiki mərhələdə. Mən düşünürdüm, pasifist yanaşmaq olmaz. Amma tamaşada qan, döyüş, nə bilim, kimsə vurdu və s. bu da olmamalıdır. Mənə görə yaxşı, maraqlı bir yanaşmaydı bu ki, ona görə elədim. Yoxsa burada prosto sən maraqlıdır ki, oradakı erməni ailəyə düşmən kimi yanaşıb, onlara nəsə şey yükləmirsən, yoxsa prosto həqiqətən real yanaşırsan? Yox, mən incə xəttə elə bil, yəni, bu yana getsən, o dəqiqə cəmaat səhv də başa düşə bilər. Yəni, düz o xəttin üstü ilə getməlisən ki... Hansı ki, onlar da, məsələn, də insandır, acı çəkir. Yəni, övladı gedir, deyək ki... Təbii ki. İndi haqlı, haqsız onu qoyuruq. Biz orada ananın gücünü də göstərmişik ki, ana necə oğlu üçün mübarizə aparır. Oğlunun olmaması anaya nələr yaşadır. Yəni, insani tərəfdən, yəni biz erməni ailəsini belə deyil də, belə vəhşi kimi deyil, çox normal, çox... yəni o burada hər ki, bunu eləmək biraz da şey eləyir də, yəni burada, sənəti yəni şeylə bir istifadə edib. Yəni sənəti bu qədər də şey eləmək olmaz da. Sadəcə olaraq biz, məsəl üçün bizdə nə ləhcədən istifadə eləməmişik, nə tutalım çox getməmişik erməni dilində danışaq. Bizdə varaq erməniləri vəhşi kimi göstərirlər, belə qorxunc insan kimi göstərirlər. Yaxşı, Aydın Talbzadənin bir yaxşı sözü var, karikatur kimi göstərirlər. Bizdə elə deyil, hadisə baş verir, onların münasibəti də hadisəyə və çox adekvat münasibətləri var əslində. Sadəcə olaraq sonda tamaşanın finalı elədi ki, o final mümkün deyil ki, o finalı başqa cür eləyəsin. Çünki reallıq budur, yəni onların bizə qarşı münasibəti budur və mən sadəcə onların münasibətini necə edilər elə. Ortada onsuz da fakt var. Yəni, necə, əlavə onları şeydir, nə bilim, gəlsin, şey eləsin, söhüş-söhüsün dəqiqə başı və yaxud siz belə, siz belə, belə şeylər yoxdur. Və ümumi tamaşa iki ailə üzərindədir. Və hansı ki, bu iki ailə əvvəllər çox yaxın dost olublar. Yəni qonşu olublar da. Cəfər Cabbarın 1905-ci ildə əsəri var, onu mən tövsiyə edirəm, hamı oxusun. Orada da əslində belə bir mübahisəli bir məsələ var da. İki nəfər bir-birini tanıyan insan ailədir. Qız erməni qızla Azərbaycanlı olan bir-birini sevir uşaqlıqdan. Bir yerdə keçirdiblər vaxtlarını. Və orada müharibə yox, sadəcə bir çaxnaşma baş verir.
klanlar, tərəflər arasında belə deyim, qruplar arasında çaxnaşma baş verir. Burada isə mövzu fərqlidir. Belə bir şeydir. Mən çox danışmaq istəmirəm bundan bağlı, çünki bu olacaq da yəqin. Bunun təqdimatını eləyəcəyik. Hə, mən düşünürdüm ki, pasifist və kosmopolit yanaşma lazım deyil və dünən yox, sıra gündə doğru. Ayın 16-sı. Tarixlə danışmıram, çünki bu nə vaxt yayımlanacaq hələ dəqiqdir. Ayın 16-sı bizə konkret olaraq göstərdi ki, həqiqətən də bu saat rahatlaşıb belə, yox biz sülh tərəfdarıyıq, biz ermənilərlə dostlaşacaq falan, hələ bunun vaxtı deyil. Yəni biz bundan insanları, xalqı, məsələn biz bunu təbliğ eləsək, insanları tamam yanlış yönləndirə bilərik. Real vəziyyətə uyğun yanaşmaq lazımdır. Bizim tamaşamızda azərbaycanlılar sona kimi mərhəmət göstərir. Sona kimi səbir göstərir. Səbir göstərir. Amma nəticə necə olur, onu artıq baxmaq lazımdır. Düşməyə yaxşı tanımaq lazımdır. İndi çıxıb tamaşa qursan ki, ermənilər pisdir, pisdir, olmur. Yəni, sən gərək düşməni bir də əslində ağıllı göstərə biləsən ki, sənə baxan adam da başa düşsün, tanısın düşmənini. Təbii ki. Çünki şahmat oyununa fikirləşsək, heç vaxt qabağındakı rəqibi sən bu məndən zəifdir deyib uda bilməzsən. Əksinə, o məndən güclü addım ata biləri düşünüb oynamalısan. Məsələn, bizdə bu xüsusi təyinatlı əsgərlər ən çox ondan gileylənirdi ki, müharibədə olmayan adamlar erməniləri belə təqdim edir. Siz bu dəfə çox zəifdirlər. Bu dəfə elə deyil. Əslində biz güclüyük. Onlar da çalışırdı. Onlar yox, biz bu dəfə güclüyük. Biz daha güclüyük. Yəni biz zəifləri məğlub eləməmişik. Sadəcə olaraq biz güclüyüdük deyə qalib olduq. Bizim gücümüz daha çox. Ha da o aydındır. Hə, festivalda da birinci yerə çıxdıq. Açığı bu məni təbii ki sevindirdi. Məsələ mükafat qazanmaq deyil də, bugünə kimi başqa mükafatlarımız da olub. Məsələ bu mövzuydu və bu festivalda dövlət teatrlarının iştirak eləməsi idi. Yəni 22 tamaşa var idi burada və bugünə kimi əsaya olan o münasibət düşünürəm ki, müəyyən qədər yenidən o sualı kimlərisə özünə verəcək. Ki, məsəl üçün, inklüzivdir deyə baxılır, inklüzivdir deyə qalib qazanır. Halbuki orada çox sərt yanaşma vardı, yəni jürilər çox dəqiq yanaşırdılar məsələlərə və mən sevindim ki, göstərdiyimiz iş bəyənildi və ən yaxşı tərəf o idi ki, digər teatrlar, dövlət teatrlarda olsun, özəl teatrlarda olsun, onlar da bəyənmişdilər və heç kim demədi ki, ay o, mən... Yəni, layiq olan qazan. Hətta sizə maraqlı bir şey deyim, biz tamaşanı verməmişdik, bütün teatrlardan əməkdaşlar gəldi, deyir, 100%-siz udacaq sizi. Niyə? Biz ən sondaydıq, ən sonda. Əslində bu məni narahat edirdi ki, insanlar yorulacaq. Şeydə də adınızı həm poster gördüm, axırıncı yazmışdılar. Yəni, nümayiş, 22 tamaşanın 22-ci idi. Yəni, insanlar artıq yorulmuşdu da tamaşaya baxmağa. O mənə biraz narahat edirdi. Hə, bu baxımdan biz göstərdik ki, əslində əsanın inklüzivliyi istifadə xarakterli deyil. Ki, biz deyə, yəni, inklüzivi, gəlin bizə baxın. Biz normal iş qoyuruq ortaya, ən azından çalışırıq və nə yaxşı ki, xüsusən müharibə mövzusu o qədər həssas mövzudur ki, nə yaxşı ki, burada udduq, yəni məğlub olmadıq, o mövzuya məğlub olmadıq, amma düşünürəm ki, hələ çox tezdir, yəni müharibə mövzusu elə bir biz müharibə yaşamışıq, elə bir dövrdən keçmişik, bunu nə dərk eləmirik, nə də bunun üçün ideal işlər hələ görə bilməyəcək, kim, nə şərait yaradılsa da bunun üçün müəyyən bir zaman lazımdır. Ümumiyyətlə, yəni, müharibələrdən sonra xalqlarda bir yüksəliş olur hansısa sahədə, elmdə, yəni, bilim, sənətdə. Çünki bir dibə çöküb yuxarı qalxırsan axı təzdən. Biz də elə təzə o ayağımızı yerə vurub qalxmışıq da, asta-asta qalxırıq. İndidən dəqiq bir qərar vermək, həfisiyo patladırıq, biz zoruq demək. Yox, təbii ki. Müharibənin özü qələbə qazanmağımız Allah bilir neçə ilə başa gəlib. İndi 44 gündən bitmək məsələsi deyil, axı bunun belə türklər demiş, at yapısı məsələsi var. Burada nə qədər hazırlıq gedib də əslində, həm mənəvi hazırlıq gedib, həm texniki hazırlıqlar gedib. Sənət də elə, biz hələ hazır, hələ cəhdlər eləyəcəyik. Bir də nə vaxtsa başa düşəcəyik ki, oy da biz 2020-ci ilin müharibəsini indi başa düşdük. İndi təqdim edə bilərik. Bəs bu kino kimi çəkilmiş də, Dogville kimi bir belə deyək. Dogville çox iddialıdır. Kiryerin. Biz onu 2 günə çəkmişik. Bəs bu nümayişarda olacaq? Yaxsa bu bir teatr kimi həm bunu göstərmişsiniz, həm də kino kimi? Yox, biz bunu necə hazırlamışıq? Film tamaşa, elə təqdim eləmişik. Təqdimat tələb edir. Festivalın özəlliyi o idi ki, festival da pandemiya dövrünə hesablanmışdı. Birdən səhnələr açıldı
Amma artıq hamı işini dijital formada. Hamısı belə göstərdi. Hə, hamısı, yəni ekranda biz baxırdıq. Biz bunu istəyirik tamaşa kimi eləmək, amma bunun üçün vaxt lazımdır. Bir şey soruşacağım. O biri qruplarda, teatrlarda sizin kimi belə film kimi də, yəni səhnə-səhnə çəkib qoymuşdu, yoxsa statik kamera? Eləsi var idi. İndi bizim kimi deyəndə eləsi var idi ki, statik idi. Eləsi var idi, bölmüşdü planlara. Hı-hı. Yəni bilinirdi ki, bunlar, bir nəfəsə bunlar bizə maraqlı olan şeylərdir. Sizə sözü trier kimi idi də ondan yoxsa? Hə, müəyyən qədər elə idi, amma o yenə deyirəm, o ideal, gözəl bir şeydir. Demirəm ki, bizimki zəifdir texniki olaraq. Yəni texniki olaraq biz bir şey də var. Triyerdə tamaşaçı falan görsənmirdi və yaxud o məkan sadəcə olaraq bir pavilyon estetikası var. Bizdə isə teatr səhnəsindədir və əslində baxanda sanki biz baxanda tamaşaçı kreslosunda oturmuş kimi baxırıq da ona. Və sonda da aktyorlar baş əyir, paklona çıxır və s. İndi bu nümunə yox idi ölkədə. Biz də özümüzdən uydurub belə bir nümunə yaratdıq. Növbəti dəfə biləcəyik ki, nələr səhvdir, nələr. Kinoda bacararsan sən də, yəni kino, yoxsa tamam fərqlidir? Ya mən teatr. Nəyi bacararam? Yəni teatr rejissorunun Rus Konstantin Bogomov da deyirdi ki, kino o təcrübəsi olub, deyir, yəni çox fərqlidir. Yəni mən deyir, hal-hazırda kinonu öyrənirəm. Teatrı bilirəm, amma kinonu öyrənirəm. Mən kino çəkərəm, amma sual odur ki, yaxşı çəkərəm yoxsa pis? Yəni o məsələ var. O da düşünürəm ki, indi onu buraxmasa necə ata? Bəs bu tamaşa kimi yenə eləmək fikriniz var? Yəni kino tamaşa çəkmək. Hə, çünki maraqlı gəldi açığı bizə. Proses özü maraqlı gəldi və çox çətin gəldi əslində. Yəni aktyorların istər oyunu olsun, istər o sən səhnədə, məsələn biz onu evdə çəksəydik, otaq idi da, bir dənə otaq idi. Daha rahat olacaqdı. Amma sən teatr estetikasında quruluş vermirsən buna. Yəni məşqlər eləmişik teatr kimi, tamaşa kimi hazırlamışıq. Daha sonra başlayırsan film estetikası ilə bunu çəkib tamaşaçıya təqdim edirəm. Orada bir patlama yaşayırsan da belə beynin bir qəlbdən başqa bir qəlbə salırsan da. Qalırsan belə ki, ha, bir dəqiqə, nəsə düz getmir deyəsən, nəsə və yaxud yanlışdır. Yəni biraz yəni dediyim kimi nümunə yoxdur deyə çətin gəlir adama. Quruluşçu da rejissor özün idi. Bəli. Okay. Ssenari quruluşçu. Ssenari quruluşçu. Oskar almasam da. Teatr tamaşaçısı necə olmalıdır bəs? Belə şeylər var, nə bilim, teatra paltoda gedərlər, teatra kostyum geyinib getmək lazımdır. Bax, yenə bir məsələ var. Kimi? Opera baletə qəşəy geyinib gedərlər. Yəni, opera baletə sən girəndə oranın bir dress kodu var da. Elə teatrlar da var ki, brain kod var. Yəni, sən şey, düşüncən o olmalıdır. Yəni, sən məcbur eləyir ki, sən... Əgər sənin düşüncə tərzin o teatra uyğun deyilsə, sən olsa bir dəfə gedəndən sonra ikinci dəfə gedə bilməyəcəksən ora. Teatrda bunu qəsdən eləyir ki, mənə belə düşüncəli insanlar yox, belə düşüncəli insanlar lazımdır. Mən onlarla kontakt edirəm. Dəmiz söhbət. Hə, bunlar estetikadır. Yəni kimsə deyə bilməz ki, mən teatra istəmirəm palto ilə gedim. Və yaxud tutalım deyirəm, sən yux teatrına kostyum geyinib, smoking və yaxud geyinib palto ilə getsən, sənə baxıb güləcəklər. Amma opera baletə getsən, hə, deyəcələr, yox, bu adam bilir də hara gəlir. Yəni, tamaşaçı ilk növbədə bilməlidir hara gedir. O nə ilə qarşılaşacaq? Bunu bilməlidir. İndi bizdə bu bilinmirsə, yenə də teatrların problemidir. Mən bütün o iki tamaşaçıdan götürüb problem teatr ona görə yükləyirəm ki, tamaşa göstərmədən belə maarifləndirmək olar da sosial şəbəkələrlə, tərzivi göstərmək. Yəni, gəlirlər hələcə telefonu səssizə almaq falan. Filmdə edirlər, teatrda çox vaxt fikir vermirlər. Nəyi? Telefonu səssizə qoyum, nə bilim, ay, bərkdən danışmayım. Bizim bir tamaşa var idi, indi bizdə də onun kal olmur. Deyək ki, səhnə qaranlıq olmalıdır da, orada kino flashback effektindən istifadə edir ki, işıq birdən sönür, 3 saniyədən sonra hadisə qayıdır əvvələ və biz görürük əslində necə baş verib hadisələr. Işıq sönüb, biri telefonla bilir. Nə olub, bu görmürük ya, bilet almışıq. Televiziyalar da məsəl üçün. Bir də görürsən, gəlir, operatorində Allah canlarını sağ eləsin. Vururlar ışığı, yandırır. Biz də ışıq qurmuşuq. Həmin səhnə üçün əziyyət çəkib bir saat ışıq qurmuşuq ki, qəşə bizdə də ışıq rəssamı Binyamin Saylı çox ləzzətli iş görür də, dəqiq iş görür. Yəni, xırdalığına kimi gedir. Gəlir kimsə flaşını yandırır, bütün o zəhmət hədər olur. Bir dəfə ki, Vidadə Əsənovun tamaşasında olmuşdu. Monolog deyirdi səhnədə, rəqs eləyə-eləyə. Birdən kimisə telefonuna zəng gəldi tamaşaçıların. Monologu kəsdi, amma
tap kəsmədi. Elə bir yerdə nöqtəni qoydu ki, elə bir orada da pauza verməli idi. Çöndü belə başladı baxmağa tamaşaçıya tərs-tərs. Mən də çəkilişə getmişdim. Tamaşaçıya çöndüm. Belə əriyirdi orada qaqaş ki, mən deyiləm, Allah haqqı, mən deyiləm. Ya elə bir enerji ötürdü ki, səhnədən ora. Söndürdü onu bu. Var sizdə tamaşalarınızda belə hadisələr? İstər-istəməz hekayədən sonra da bir sual vermək istəyirəm. Nə istəyirsən sən mənimlə? Məncə çox qəşəng bağlayıram hekayədən sonra. Bu nümunə gətirir, yəni Allahın da olsun, belə bir şey olub. Mən nümunə gətirirəm ki, yəni bu qəlibdə də mənə cavab verirəm. Sizdə olmuşdu mücrü axtarıb. Bu yolu sən ötürdüm oradan gəl mənə. Malyerin dönmə o yanlar. Malyerin xəstəsərdi, əsadı baxıram belə teatra. Aktor Elşən də, Elşən Əskərov, risk düşdü, mücrünü axtarırdı. Gəldi, düşdü səhnəyə, mən də böyə durmuşam, qayıtı, mücrü görməmsən. Və sahil sənətə gəldi həmin gün. Möhtəşəm deyəm, aktorun tamaşaçı ilə belə deyəm. Belə baxıram, teatrda bomba hadisələr baş verir. Elə adamlar da var, ki, mən bilet alıb gəlmişəm, mənə iş biz olmasın da. Olur, bəzi tamaşalar ki, aktor düşür, gəlir tamaşaçı ilə göz kontaktı zad qurur və oturur sən. Bizim özümüzdə də olur. Eləmə, mən yox, seçmə məni. İnsanlar gör, hərə bir xarakterdir də. Ona görə sən desən, tamaşası nətər olmalıdır. Elə şey olur, tamaşa, belə ola. İnsanlar özü şeydir, formalaşdırır. Yavaş-yavaş. Sən gedirsən, xarakterindən imtina eləyirsən ki, hə, qardaş, bura bunu tələb eləyir, daneyinim. Məsəl üçün, elə teatrlar var ki, tamaşasını gəlir, nəyəsə verir, deyir, bir dənə bunu saxla. Axırda səndən götürəcəm, məsəl üçün, tutalım deyirəm də, kontakt növləri. İndi çoxdur, rejissordan asılı. Belə şeylər də olub əsada, hər şey olub. Yəni, şey daha hissi məncə, bir var tamaşaçı utanır, çəkinir, bir də var elə bir o anı gözləyirmiş də, belə aktyor yaxınlaşan kimi içindən bir də canavar çıxır, başlayır oynamağa səsinə, zadla, pafosla. Və mənim öz başıma gəlib, qatil tamaşasında aktyor qriliyi toyuq budları. Əsəb, mən də birinci səhnədə oturdum, birinci sırada oturmuşdum, birinci səhnə, üçüncü səhnə. Aktor əsəbləşdi, vurdu belə, elə bir çırpdı da, şey, toyuq budları olan şey. Budu gəldi düz belə havada, gəldi qucağıma atışdı. Mən də acmışdım. Acmışdım, götürdüm, yedim onu. Mən yiyəndən sonra yerə zada düşənləri də qızlar zatlar var tələbə. Götürdülər, təmizlədilər, başladılar yemə. Yəni, canlı da... Aç gelmişsiniz ki. Yox, mən doğrudan tamaşaçı olaraq əslində pis tamaşaçıyam. Nə vaxt teatra gedirəm, ya yuxulu oluram, ya ac oluram. Yəni, narahat vəziyyətdə oluram. Mən utaram, öskürə bilmirəm tamaşada. Çox sakitçilik olaraq. Ya. Bir də elədin, elə bilirəm ki, hamı şey eləyəcək. Ay, bilə, söndür işıq, yandan işıq lazım. Nicat öskürdü orada zəndə. İndi vabşə, təsəvvür elə oturmuşsan, öskürürsən birinci sırada. Aktor baxır, pandemiya zəndə. Hə, oynamıram, sonra şeydir, imtina eləyir də tamaşadan ki, sonra öskürən var. Bir də xüsusi ritual var, Nihad, nəsə çıxmamışdı. Məsəl üçün, Fuad Balov da danışır. Fuad Balov deyir, səhnəyə çıxanda, yəni tamaşa günü, heç kimlə danışmırdı. Sakitcə gerdi otağına. Yəni, Fuad Polodov sənə danışırdı. Yox, səhnədə heç kim, səhnə çıxmışdan bayaq danışmırdı. Sizdən səbəb bir şey var. Fuad Polodovu sahib. Yuxularımda görürəm. Biz dua eləyirik. Dua eləyirik, o da. Ya, bu aktyorlara məxsus şeydir. Yəqin ki, var. Çünki mən elə kollektivdə aktyorlar var ki, ya kontakt qurmurlar, ya yerdə uzanırlar. Məsəl üçün, Elşən səhnə hiss eləmək istəyir tamaşadan əvvəl. Daha çox səhnədə keçirdir də, o pərdə təbii ki, bağlı olanda. Və yaxud, bu elədir ki, bəzən bu cür yanaşıraq, diyor, bu cür hazırlayır özümü, bəzən başqa cür. Amma mütləq şəkildə hazırlanmalıdır. Yəni, tamaşaya az qalmış, sən zarafat elə, danış, dey, gül, filan, nə bilim nə, bu qeyri peşikarlıqdır. Rad, mən fikirləşirəm ki, yəni sənin belə şey yanaşmağın hansı ki, səhv bizdədir, biz düzəltməliyik, filan, filan. Çox bomba şeydir. Çünki reallıq odur da. Yəni, məncə ləzzətli söhbətdir. Elə bununla da düzəldə bilərsiniz söhbəti. İnşallah. Yəni, kimsə oturub belə, nəyisə günahlandırmaq. Belə düşünən çox adam var. Nəyisə günahlandırmaq asandır. Burası baxırsan, hə, problem nədir, hə, budur. Bunu teatrlar yox, amma belə düşünə, bir məhsuldur, satışdadır. Alıcı almır onu. Yığılışır şeydir, məhsulu satışa çıxardığında. Ha, bu nətər alıcı deyə, bunu almırlar. Elə bir şey yoxdur axı. Və yaxud haradasa çıxıb deyir, siz zövqünüzü, ağız dadınızı bilmirsiniz. Belə deyil də, sən o ağız dadını insanlara
Bizdə belə şey çox var. İnsanlar qınamaq çox var da. İzləyici axmaqdır izləyici, falan filan. Belə söhbətə çox orada. Yəni əslində yəni bu tələb təklif məsələsidir. Hı. İki tərəf də bir-birinin üstünə atır da. Teatr deyir ki, cəmaət bizi başa düşmür. Cəmaət deyir, pul vermişəm eləyin də. Mən görmürəm sizin bafizin tamaşası kütləsi ümumi götürək. Konsert, nə bilim, şov və yaxud digər də kino teatr. Çox unikal, çox gəlirli əslində tamaşası kütləsi var. Yəni, elə şeylərə gedib 30-40 manat pul verib bilet alırlar ki, görürsən ki, qardaş, var da, bunlar mədəni istirahətlərini eləmək istəyir. Buradan teatra pay düşmürsə, yenə deyirəm, teatrın problemidir. Masada bir tort var, hərə öz payını götürməlidir də. Məli, teatr neynəməlidir? Yəni, düzgün addımlarla girə bir dua eləməlidir. Teatr neynəməlidir? Düzgün işləməlidir. Yox, neynəməlidir, düzgün nədir? Teatrların bu saat əlində demək olar istənilən resurs var. Biz bunu niyə deyirik? Çünki biz kiçik resurslar hesabına böyük işlər görmüşük və hər dəfə biz, məsələn, Nizatla danışırıq, fikirləşir, deyirik, oy da. Dövlət teatrının əlində olan resurs bizdə olsaydı, nə yaxşı şeylər eləmək olardı. Teatrlar ilk növbədə özünü təqdim etməyə bacarmalı. Bu da nədən gedir? Bu da PR məsələsinə gəlir. SMM-i demirəm, PR məsələsinə gəlir, dirənir, belə deyim də. Ümumiyyətlə, teatrlarda prodüserlik institutu yoxdur. Yəni, kimsə prodüser kimi işləsin. Çünki prodüserlər elə bilir ki, yaxşı prodüserlər, teatr gəlirsiz sahədə. Teatrda kiməsə çağırıb yanına demir ki, ay qardaş, gəlirli sahədir, sən teatrda işləyib ev də ala bilərsən, özvə maşını da ala bilərsən, şirkət də qura bilərsən, teatr prodüserliyi şirkəti. Yəni, maraq yoxdur, teatr o marağı yarada bilmir. İndi bu aralar PR, prodüser sözləri gəlib teatra termin kimi. SMM. Amma mahiyyəti dərk olunmur. Bu tamam başqa şeydir, bu kola satmaq deyil ki, yəni. Bir misal deyirdim. Bir dənə bunu danışım, siz bağlayaq. Yəni, məncə çox oldu. Kəsməyəcəyik deyə də. Bu teatrın köhnəlmək teması var. Köhnəlməz. Yəni... İstəmir. Bura, bir şey var da, yəni, məsələn, atıram. İndi musiqilər kompüterdə hazırlanır. Rəsm əsərləri kompüterdə hazırlanır. Yəni, heç kim... Şey, yəni bu dəyişir də. Buna hörmət eləmək lazımdır. Yəni deyirlər ki, məsələn, alı kompüterdə rəsm əsəri olar. Alı olur da eləyir. İndi buna niyə hörmət istəyirsən? Oturub çəkib, kompüterdə çəkib, hər nədə çəkib. Yəni biz deyirik ki, indi məsələn, teatr digital olmaz. Məsələn. Yəni olanda da olur. Eləyiblər, maraq var. Deməli bu da trenddir, yaranır. Deməli o birisi köhnəlir asta-asta. Yəni, köhnə deyək ki, belə də şeydə rəsm əsərləri köhnəlir. Artıq digital art yaranıb. Bu teatrın köhnəlmə prosesi var səncə? Yəni belə bir proses var da aktualdır. Bax, musiqidən götürək də. Əvvəllər internet yox idi. İnsanlar məcbur idi ki, deyib disk alsın, kaset alsın. Ondan da ləhbə əvvəl elə bir texnika yox idi ki, sən səsini yazasan, kimsə evində oturub dinləsin. Düzdür. Məcbur idin nəyə? Məsəl üçün, haradasa çıxış eləyirsə, deyib bilet alasan, baxasan və yaxud qastrola gəlibsə, gedib onu dinləyəsən tutanda, hansısa ayrı-ayrı məkanlarda. Sonradan texnologiya inkişaf elədi, bu fərdiləşmə, individual şey oldu da, həzzə çevrildi ki, evdə oturmuşam, dinləyirəm, bu daha çox varlılarda vardı, qramofonu qoyub, məsəl üçün, məndə əladı bəzi. Elə teatra da bu cür yanaşma olar. Nə zaman? İndi deyəcəm, nə qədər dijitallaşsa da musiqi, niyə konsertlərinə gedirlər? Canlı niyə onu canlı görmək istəyirlər? Çünki onu, hətta mən siz razılaşarsınız ki, konsertlərin canlı oxuyanda daha zəif olur. Nəinki sən belə dinləyəndə, hə. Amma hava, aura məsələsi var. Amma nə məsələ var? Aura məsələsi var. Sən gedirsən özün kimi insanların arasında sevdiyin bir şeyə kollektiv qulaq asırsan. Teatrda təbii ki, dijitallaşa da bilər, rəqəmsallaşa bilər, disk kimi abunə ola bilərsən, sənə disk göndərərlər, nə bilim, hansısa platformalarda abunə ola bilərsən. Amma yenə də teatrın canlılığına ehtiyac olacaq. Belə. Bu arada Benedict Cumberbatch var, Doctor Strange. Onun Frankenstein tamaşası var, online tamaşadır. Gəyib axtarın, baxın. Adamlar bir dənə səhnə qurub elçin. O deyir sənə köhnələr. Ya müasir dövrə adaptasiya ediblər. Bir dənə səhnə var, yerdən otlar çıxır, yağış yağır, dağ əmələ gəlir. Normal söhbət budur. Yəni, o evolusiya belə bombadır da, onu demək istəyirəm. O məsələdir, indi götürüb kamerayla çəkib tamaşası vermək də deyil, o içini doldurmaq olsun.
Bəli, yaşasın teatr, yaşasın əsər, yaşasın. Ruhun qidasıdır, çalışın ruhunuzu at saxlayın. Asta ve sonda onu bir şey demək istəyirəm, bu teatrla bağlı deyil. Biz axır ki stand-up'ımızı elədik, əziz tamaşaçılar. Bu podcastı izləyən keçən ilin yanvarında başladıq da biz. Başlayandan dedik ki, stand-up eləyəcəyik. Hər dəfə də bu deyirdi. Keçən ilin yanvarıdırsa, yəni bu ilin yanvarına düşür. Bir il olub, hə, keçən bu ilin yanvarı. Bir il olacaqdı ya, şey sayıram. Bu yanvarda vermək istəyirsinizsə, düzdür. Hər verilişdə də deyirik ki, podcast, şey, stand-up'ımız olacaq, hazırlaşırıq. Axır ki, elədik. Prosto bu məlumatı vermək istədim ki, bilsinlər ki, elədik bunu bir ildə olsa, didik və etdik. İkincisi də olacaq, eyni materialla eyni. Stand-up da yəni teatrdır. Teatrın növüdür. Monologdan gəlib. Biz onda kolleq ayıqda. Yox, Kevin'in də teatrdır. Yəni bu şəhərdə də teatrdır. Dammaq olma. Bunları yəni dammaq üçün deyil. Ahra kimi dinləyənlərə təşəkkür edirəm. Sağ ol. Və sağ ol. Çox sağ ol, həqiqətən gəldiyinə görə. İntro da həmişə danışır, aklı gedir orada. Biz arxada səsləyirik. Elə ona görə danışdım ki, inşallah. Zəski şeyə, teatro nədədir sən canlı? Köhnəli bir o. Belə başqa özün nə işlə məşğul?